Dünənki mövzulardan tez sürətli bir təkrarlamalar eləyək. Set nə idi? Tez deyən baxaq. Setlər deməli nəyinirdi? Xüsusi data tipdir, hansı ki onun vasitəsilə biz riyaziyyatdakı o çoxluqlar nəzəriyyəsinə aid məsələləri həll eləyə bilirik. Setlərin hansı özəllikləri var idi? Set sequence type-də yoxsa yox? Bu sual cavabla gedək biraz. Set sequence type. Sequence ailəsinə məxsusdur, düzdür. Digər sequence ailəsində olanlar, misal üçün, list və tuple. Bunlar hər şey qəbul edirdilər element kimi. Set qəbul edə bilirmi? Bəs nə qəbul edə bilir, Əmin? Yalnız hash oluna bilənlər, düzdür. Hash oluna, yəni hansı tipin hash olunub olmadığını bilmək üçün elə hash funksiyası var. Onun vasitəsilə yoxluyuruq. Məsələn, stringə baxırıq, aha hash gəldi. Integer problem yoxdur. Hansındakı error çıxacaq? Bax onu biz qoya bilmirik. Yaxşı, misal üçün setin özü. Setin özü hash oluna bilmir və bu setin içində set qoymaq olmaz. Listin içində list tuple qoymaq olur, tuple-un içində də list tuple hər şey qoymaq olur, amma setin içində set qoymaq olmur. Okey. Bu əla. Dictionary-lər nə idi, dostlar? Gəlin dictionary-ni yadımıza salaq. Dictionary də sequence ailəsinə məxsusdur. Digər tiplərdən nə ilə fərqlənir? Bəli, key və value olur bunda. Yəni, açar söz tutacaq kimi də ki, yəni listə tuple-da bu indeksdir, stringdə də indeksdir. Yəni, o indeksi tutacaq kimi istifadə edib, yəni ondan istifadə edərək datanı çəkə bilirəm. Amma burada tutacaq kimi mən öz təyin elədiyim bir şey olur, ona da açar söz deyirlər. Yazıram name Elşad Ram. İndi də name yazsam artıq Elşad gələcək. Əla. Dictionary üzərində mən gəzə bilirəmmi? Yəni for-la misal üçün dictionary üzərində gəzə bilirəmmi? Sequence ailəsinə məxsus olduğuna görə gəzə bilirəm. Amma mən istəyirəm ki Mən istəyirəm ki, i dəyişəninə list olsaydı bilərdim ki, value gəlib düşəcək də. Amma indi dictionary-nin üzərində gəzməyə çalışıram. I dəyişəninə nə düşəcək? Value yoxsa key? Default olaraq key gəlir düşür. Yəni, vaxtı itirməmək üçün tez özüm deyim. Default olaraq key gəlir düşür. Yəni, i dəyişənində bir dəfə name olacaq, bir dəfə də surname. Dəyərləri yox, Elşad və yaxud da Ağazadə yox. Key-in açar sözün özü. Name, surname. Sonra. Bəs mən istəsəm, dəyərləri ancaq götürüm. Yəni, key-lər gəlməsin. Onda nə eləməliyəm? Onda dictionary-nin values deyilən metodu var. Bunun vasitəsi ilə mən ancaq value-ları götürürəm. Yazmasaq heç nə key qaytarırdı da, amma yazsaq, yəni onun özünün metodu da var. Yəni keys metodunu yazsaq da yenə key qaydacaq. Yaxşı, items yazsam nə baş verəcək? Key və value ikisi bir yerdə tuple kimi qaydacaq. Fikir verdiniz. Və mən items yazanda unpacking nə idi? Kim deyər? Unpacking. İpucu verim.
Sekans Tensionları tayfı, yazırdı. parçalama, bəli. Partladırıq elə bil sekans tayfı elementlerine. Aha. İndi bax, items mənə tuple verdiyinə görə, bu tuple elə parçalayıb hərəsini, içindeki dəyərlərin hərəsini bir value'ya yığa bilərəm mi? Bir dəyişənə yığa bilərəm mi? Bəli. Açar, dəyər. Nəsə də iki dənə dəyişən yaratdım. Lap x, y koyuram. X'de olacaq. Açar söz, yəni tuple'un birinci elementi, y'e gəlib düşəcək tuple'daki ikinci element. Burada print elədim. Name, Elşad, surname, Azade. İndi artıq ikisi də əlimdədir. Əla, bu belə yadda qalıb. İndi gəlin JavaScript'in JSON'una baxaq, yadımıza salaq. JavaScript'te de dictionary ya oxşar tip var. Bu burada JSON adlanır. Orada Python'da dictionary. Eyni oradaki qaydada açar söz və value yazılır. Dəyər. Ama Python'da açar sözün data tipi nədir? String'dir də mən yazdığım. Python'da dictionary'nin başka tip de verebilirim açar söz kimi. Integer verebilirim, float verebilirim, açar söz kimi. Ha, yani ki, değer kimi yok. Değer kimi her şey verebilirim onsuz. Ama açar sözü de mən başka tipler təyin edə bilərəm. Yani qulp kimi başka tip takıram string əvəzinə. Düzü 99% hallarda farklı deməli ki qoyulmur ora. Fərqli tip qoyulmur ki üçün istifadə olunmur. Amma yenə də bu imkan var. Bu imkan olduğuna görə də Python bizə açar sözün, əgər açar sözümüz stringdirsə, onu mütləq dırnaqda yazmağımızı tələb eləyir. Yəni mən 5.5-ə dırnaq qoysam, bu olacaq artıq float yox, string görünüşü 5.5. Ona görə Python deyir ki, sən açar sözünü yazanda data tipin qaydasına uyğun yazda. Yəni hansı data tip qoymaq istəsə ona uyğun. Amma setdəki kimi burada bunun dictionary-nin açar sözləri ancaq hash oluna bilən elementlər ola bilər. Yəni ki hash funksiyası error qaytarmadığı tipləri biz oraya qoya bilərik. Okay? JavaScript-də elə deyil. JavaScript-in JSON-unda biz açar söz olaraq ancaq string işlədə bilərik. Dəyər olaraq nə istəsəz işlədə bilərik. Va name Elşad age olsun 33. Va biri integerdir, biri value-dur. Yəni value-ya o birisi yəni dictionary-dəki kimi nə istəsək qoya bilərik, amma açar söz mütləq string olmalıdır. Ona görə başqa tip olmadığına görə JSON-un açar sözündə Python'da farklı tipler koyabilirdik de, ama burada bir tane tip olduğuna göre JavaScript'in interpretatoru işimizi rahatlaştırmak için deyir, eğer senin için çetindirse burada tırnak koymak. Onu tırnak koyma. Problem yoktu. İsteysen tırnakta yaz, istiyorsan tırnaksız yaz. Ben onsuz da bileceğim ki, sen burada name string'i koymak istemsen açar söz kimi. Aydın da bak, böyle ikisi de işledi. Onda bir məsələ də var. Deyir ki, amma sənin açar sözün, indi dırnaqla yazdığın, dırnaqsız yazdığın fərqi yoxdur da, sənin açar sözün əgər yəni görüntüdə şeyi pozmursa, görüntü olaraq dəyişən adlandırmasını pozmursa, dəyişən adlandırma qaydalarını pozmursa, sən onda dictionary-nin, yəni JSON-un içərisindən hər hansı dəyəri burada necə götürürdük Python'da? Sanki elə bir listdən nəsə çağırırıq da. Transkriptimizi qoyuruq. İndeks əvəzinə sadəcə açar sözü yazırıq da. Amma JavaScript-də də belədir. Deyir JSON içindən nəyisə götürmək istəyirsənsə, transkript qoy, açar sözü yaz, mən sənə onu qaytaracağım. Amma deyir ki, sənin bu açar sözün, onsuz string-dir, bu heç. Deyir açar sözün adlandırma qaydasını dəyişən adlarının adlandırılma qaydasını pozmayıbsa, onda bunu transkriptin içərisində yox, sanki property kimi belə də çağıra bilərsən. Əslində property də elə bu. O belə.
Hər iki qaydada da çağıra bilirik. Aydındır. JSON və Dictionary. Bunlar mutable tiplərdir, immutable tiplərdir. Kim deyək? Mutable-dır, çünki dəyişilə bilir. Yəni ki, mən neyim Elşaddır, indi burada dəyişib, misal üçün, emin edirəm. Artıq name, dictionary-in içindəki name həmənki name deyil. Burada name artıq oldu emin. Okay. Olmayan bir key yazsaydım bura, misal üçün, age, yoxdur da dictionary-in içində age. Amma mən yazıram, və nəsə də mənimsədirəm. Run elədim. Yoxdursa da düşəcək. Varsa da bayaq gördükdə neyim var idi deyə dəyişdi. Yoxdursa da təzəsini yaratdı. Aha. Okey. Dictionary-lərlə təkrar bu qədər. Daha onun digər metodları və property-lərini demirəm. İçərisindən value-nu necə oxuyaq, update və s. bunları demirəm. Bunları dünən kifayət qədər geniş danışmışıq. Bugün biz iki mövzu keçəcəyik. Təzə bir data tip keçirik. Data tip adlandırmaq, data tip deyil əslində o. Xüsusi bir mexanizmdir. Generatorlar və iteratorlar keçəcəyik. Daha sonra funksiya keçəcəyik. Generatorlar çox geniş, çox da geniş mövzu deyil. Ona görə mən bugünə funksiya salmışam da. Yəni, generatorlar bir günü əhatə eləyəcək bir şeydə deyillər də. Elə də geniş mövzu deyil ki, mən onu bir günü sərf edeyim. Ona görə biraz generatorlardan danışım, sonra keçəcəyik funksiyalara. Generatorların həm də funksiyalarla da əlaqəsi var deyə biz mütləq funksiyanı keçməliyik ki, həm də bir daşdan iki quş vurmuş oluruq. Generator mövzusunu tamamlayacaq funksiyanı keçəndən sonra. Birinci generatorlar nədir, onu deyim. Dostlar, kim mənə deyər comprehension-ı başa düşübsə, mənə desin ki, mən necə eləyim ki, 10 elementli list yaradım. Yazın. Kimsə yazsın, mən də onu kopyalayıb atacağım bura. Yaxşı, özüm yazıram gec olmasın deyə, çünki bugün, aha, düzdür. Sağ ol, Emin. Vüsal səhv yazmışsınız siz. Tak, mən bura list comprehension deyil bu. Siz sadəcə list yaratmışsınız, Vüsal. İçərisində də bir dənə range obyekti qoymuşsunuz. Və salam. Bir elementli list yaratmışsınız, həmən elementdə range obyektidir. Və salam. Aha, amma bu list comprehension-dır. 10 dənə bizə 10 elementli list yaradacaq. Okay. Və bu elementlər dərhal yarandı və düşdü. Düşdü listin içərisinə. Yəni ki, bu 0, 1, 2, 9-a qədər olan rəqəmlər RAM-də fiziki olaraq yaranıb və onların adresləri yığılıb listin içərisində. Ona görə istədiyim vaxtı mən götürüb listin içərisindən indeksinə görə istənilən elementi çəkə bilirəm. Düzdür? Çünki o fiziki olaraq artıq var. Yaranma tarixi də keçmişdədir. Yəni ki, biraz bundan qabaq yarandı deyə. İndi mən də bunu götürüb bu dəqiqə istifadə edə bilirəm. Mövcud olan şey. Generatorlar nədir? Bax, bu mötərizəni biz transkript mötərizələri çevirib adi mötərizə eləsək, artıq bu A həmən A deyil. Daha doğrusu A dəyişəninə list düşməyəcək. Bir dənə generator obyekti düşdü. Bu generator obyektinin listdən fərqi nədir? Generator obyektində bu dəqiqə heç nə yaranmayıb. Heç bir, yəni bu 0-dan 9-a qədər olan rəqəmlərin heç biri bu dəqiqə mövcud deyil. Generatorda mən ədəd istədiyim, yəni element istədiyim halda o onu yerindəcə həmən vaxtı dərhal yaradıb və verəcək mənə. Və
Və məndə elə bir abstraksiya yaranır ki, sanki həqiqətən elə generatorun içində də elementlər var. Amma listdəki kimi, əslində nə baş verir? Listdəki kimi dərhal elementlər yaranıb rəmə düşüb, onların da adresi listə yığılmır. Generatorlarda nə baş verir? Heç nə yaranmır. Sadəcə biz bir qayda qoyduq ki, mən səndən istəyəndə nəsə, bu qaydaya uyğun istədiyim anda nəsə yarat ver mənə. Ona görə listdə elementləri indeksinə görə çəkə bilirdik, çünki var o artıq. Amma generatorda olan heç bir şeyi biz çəkə bilmirik indeksinə görə. Misal üçün, belə bir şey eləsəm, deyəcək ki, generator object is not subscriptable. Səbəb də odur ki, yoxdaq o üçüncü indeksdə heç nə yaramayıb hələ. Mən hələ istəməmişəm ondan onu. Amma before I in A eləsəm, print E. Buy, bəs yox idi içində heç nə. For-a bu qədər element verdi. 0-dan 9-a qədər element verdi A. A obyektimizdə, A dəyişəndə olan obyekt. Hardan aldı verdi? Hardan aldı verdi deyim. For A-dan hər dəfə onu istədikcə. Birinci istəyir, A generatoru generasiya eləyir. Yəni, elə ona görə adına generator deyirlər də. Həmən andaca generasiya elədi 0-ı, verdi for-a. For bir dəfə döndü, bir də əvvələ qayıtdı. İndi yenə A-dan nəsə istəyir. İstəyən andaca biri yaratdı, verdi. Bax belə. For olmasaydı, biz generatordan nəsə ala bilərdik mi? Əlbəttə ala bilərdik. Onun da next deyilən bir funksiya var. Onun vasitəsilə. Bax, bir dəfə next-i çağırıram. Bəli, for bir traktordur, düzdür. Yox, press maşını. Kimsə keçən dəfə tam düzgün ifadə. Press maşını kimidir. Yəni ki, press deyir, yəni datanı arxaya atır da press maşını kimi. Nəsə, next A desəm, A-nın içində generator var. Next A desəm, mənə 0 qaytardı. İndi bura gəlirəm, bir də run eləyirəm. Bu dəfə 1 qaytardı. Mən ondan next vasitəsilə istədiyim andaca o mənə nəsə verir. Next 2, next 3, next 4, 5, gəlin 9-a qədər çataq. 8, 9, bax indi... Normalda bundan sonra artıq heç nəyə yoxdur. Next deyəndə stop iteration erroru qaytardı, xətası. For da eynən bu cürə davrandı bundan. Hər dəfə sanki arxada next-i çağırır, for. Bilmirək bu anın içində nə var, ümumiyyətcə element varmı, yoxmu. For next vasitəsilə sanki... Obyektimizdən nəsə istəyir? Deyir, ə, qardaş, mən sən bilmirəm, sən listsən, tuplsən, nəsə, mən nextə cavab verə bilirsənsə, ver. Bu da deyir ki, ayıb söhbət olar. Gəl sənə, nextə çağırıram, indi təzəm onu yaratdım, indi nextə çağırıram, deyir, ayıb deyir, mən sənə sıfır verərəm. Verdi, for götürdü, bunu istifadə elədi, i-yə qoydu, istifadə elədi. Növbəti dəfə, hər dəfə bax belə, for davamlı bunu çağıracaq, amma For bir də next deyəndə bu generatorumuz belə bir xəta çıxardacaq. For həmən xətanı görəndə artıq bizə error kimi onu göstərmir, amma özü-özünü break eləyir də, yəni dayanır. For dayanmaq vaxtını bundan bilir. Çünki for boolean-ə filan baxmır. For iminli arxada stop iteration xətasını görəndə dayanır. Bunu indi klaslar filan keçəndə özümüz iterator, generator yaradır. Generator əslində birazdan yaradacaq. Amma yəni ki, for bunu görəndə başa düşür ki, artıq dayanmağın vaxtıdır. While kimi deyil də, while şərtinə baxırdı öz şərtinə. False oldusa dayanırdı. Bu elə deyil, bu xətaya baxır. Generatorun bir də iterator qardaşı var. İterator digər tipləri, iterator əslində nədir? İndi sizə bir şey deyim. Mən demişdim, forun sağ tərəfində dayanan, for I in, forun, bax bu, inin sağ tərəfində dayanan obyekt
iterasiya oluna bilən obyekt olmalıdır. Yəni for üçün fərqi yoxdur, sequence-dir, yoxsa başqa tipdir. Deyir ki, qardaş, iterasiya oluna bilirsənsə, gəl orada dayan. Okey. Ona görə biz burada sağ tərəfdə dayanan hər bir obyekti for bir dəfədə götürüb iter deyilən funksiya var. Onun içərisinə salır. Gəlin list yaradaq, adi bir dənə list. Baxaq, print B. B bizə nə verdi? Iter deməli, iter funksiyası bizim obyekti nəyə çevirdi? Iteratora çevirdi. Biz indi klasları keçəndə öz obyektlərimizi necə iterator eləyə bilərik, ona da baxacaq, onu da görəcəyik. Hələ ki, belə baxaq da. Adi listi mən iterator obyektinə çevirdim. For əslində iteratorla işləyə bilir. İterator, yəni deyir ki, orada nə dayanır dayansın, iterator olsun, iterasiya oluna bilsin. Ona görə biz obyektimizi, deməli, for bizim obyekti birinci iteratora çevirir. Sonra başlayır həmən obyektin next ilə bir-bir çağırmağa. Amma iteratorun next metodu var özünün. O belə gedir. 5 birini də çağırırıq next. O 5-dən sonra heç nəyimiz yoxdur da. Stop iteration. For bunu görən kimi artıq dayanır. İşini dayandırdı. İteratorları nəyə görə dedim? For-un xətrinə dedim ki, bir bilək. Amma iterator və generatorlar başqa-başqa şeylərdir. İterator bir obyekti iterasiya oluna bilən vəziyyətə gətirir. Amma əgər o obyekt özü buna icazə verirsə, misal üçün, integeri biz iteratora çevirə bilmərik. Çünki int object is not iterable. Deyir ki, integer obyekt iterasiya oluna bilən deyil. String-i iteratora çevirə bilərikmi? Bəli. İterator dediyim kimi də bir dənə loop-a lazım, for loop-una lazımdır. String çevrilə bilir. Bütün sequence ailəsi iteratora çevrilə bildiyinə görə mən demişdim ki, bütün sequence ailəsi for-la işləyə bilir. Səbəb də budur. Yəni ki, iterator obyektinə çevrilə bilir. Qaydaq generatora. Generator da iteratora çox oxşuyur. Fikir verirsiniz, ikisi də next-lə bir-bir istədikcə onlardan nəsə verir. İterator obyektinin qaytardığı elementlər o list kimi əvvəlcədən o obyektlər mövcud ola da bilər və yaxud da generator kimi sonradan da yarana bilər. Bu iteratorda bu hissəsin vacibiyyəti yoxdur. Amma generatorlarda generatorun içərisində olan elementlər, generatorun bizə verdiyi elementlər yoxdur əvvəldən şeydə, generatorun içində. Ümumiyyətcə, RAM-də yoxdur. Yəni, bu list olsaydı, bilərdik ki, RAM-də 0-dan 9-a qədər integerlər yaranıb, hamısı düşüb RAM-ə və adresləri də listin içinə. Amma burada fakt heç nə yoxdur. Sadəcə qayda kimi qoymuşuq. Sonradan biz next vasitəsi ilə istəyəndə o bizə növbə ilə istədiyimiz andaca yaradır, verir. Bu bizə nə kimi xeyir verə bilər? Bax, bu cürə yanaşma. Kim deyə bilər? Bəli. Yenə də yer qənaəti düzdür. RAM-da yer qənaəti. Generator obyektlərinin içərisində, bax, indi mən for-la, daha doğrusu list comprehension-la for i in range 1 milyon elementlik list yaradıram. Bu yarandı. Import sys modulunun içərisində get size of var idi.
obyektlərin RAM-dəki razmerini ölçmək üçün. İndi baxaq görək listimiz nə qədər yer tutur. 8 MB yer tutdu listimiz RAM-də. 8 MB hələ bu 1 milyon obyektin adreslərini bu qədər tutub. İndi gör hərəsi özü ayrı-ayrı yerlərdə yarana bax. Onların da hərəsi özü nə qədər yer tutur. Böyük listlərlə işləyəndə bax çoxlu yer sərfiyyatımız olur. Amma biz bunu yəni bir şərtlə generatora çevirsək qazanırıq. Əgər biz yarıda, ortalarda filan biz daha doğrusu nə vaxtsa listin ortalarından, yəni axırlarından nəsə istəməsək. Yox, bizə ortalarından, axırlarından nəsə lazım olsa, yəni indeksə görə nəsə götürmək istəsək, ona generator işə yaramır. Amma biz sadəcə listin üzərində gəzəciksə forna, onda generator çox ideal bir variantdır. İndi generatorun ölçüsünə baxaq. 112 bayt yer tutub cəmi. 8 megabayt hara, 112 bayt hara. Çünki hələ heç nə yaranmayıb. 1 milyon element də qoysam, yaranmayıb. Mən ona next dedikcə yaranacaq və o yaratdığı şey variable-a mənimsətməsəm, o yaratdığı şey də dərhal istifadədən sonra öləcək. Qərbiş kollektor gəlib təmizləyəcək. Və bundan da istəyir nə bilim, 1 milyardlıq element yaradım. Yenə də RAM-də çox yer tutmayacaq. Bu çox qənaətli bir yanaşmadır və generatorlar çox istifadə olunur Python-da. JavaScript-də yoxdur generator misal üçün. Python-da amma var. Ona görə bunun JavaScript qarşılığını təəssüflər olsun ki, mən deyə bilməyəcəm. Generatorlardan bu qədər. Yəni, bildik ki, generator əslində nə imiş? Bu, indi 1 milyardlıqdır da, səhv eləmirəmsə. Nəsə də, kifayət qədər böyük. List eləsəydim bunu, bəlkə də mənim kompüterimin RAM-ı dolub daşardı və error alardım. Daha doğrusu, söndürmək məcburiyyətinə qalardım. İndi bax, generator yaratdım. Yenə də 112 bayt. Çünki hələ yaratmayıb bunu. Mən ondan istədikcə, o mənə verəcək. İndi bura i əvəzinə nə istəsək yaza bilərik də. Eyni list comprehension-da necə idi? Mən listin içində tək integer qoymaq məcburiyyətində deyiləm, axı, o forun i-sini qoymaq məcburiyyətində deyiləm. Nə ürəyim istəyir qoya bilərəm, adi listlərdəki kimi? İstəyirəm, random modulunu import edib, rand int qoyardım və s. İstəsəm hələ bunun şərt hissəsini də qoyaram, if, nə bilim, i-2-yə tam bölünəndirsə, onda... If 2-yə tam bölünürsə, onda onları nəzərə al və s. Yəni, elə bir qaydanı qoyuram, amma hələ işlətmirəm. Next-i çağıranda bu bir dəfə işləyəcək, next-i çağıranda ikinci dəfə işləyəcək. O belə. Sonda da stop iteration xətası verəcək. Aydındır. Və generatorlarla bu qədər. Hələ ki. Bu generatorun bir variantı idi. İkinci variant da mümkündür generator yaratmağa. Çünki generator, belə generator yaradanda çox bir şey edə bilmirik də. Yəni, list comprehension-ın nə qədər imkanları varsa, onunla kifayətlənirik. Yəni, bəlkə mən generatorumun içərisində tamam başqa-başqa şeylər qoymaq istəyirəm. İstəyirəm ki, next çağıranda, misal üçün, 5 dənədən sonra mənə string qaytarsın və s. Daha qəliz generatorlar yaratmaq üçün başqa yol var. O yolu bilmək üçün biz birinci funksiyalarla tanış olmalıyıq. Bunu bağlayıram. Bu expression generatoruydu, bunu artıq bildik. Sequence processing-i də deyəcəm bugün, amma sonda.
Funksiyalar. Funksiyalar nədir? İndi riyaziyyatı yaxşı bilənlər bilir nədir funksiyalar. Funksiyaların əsas məqsədi nədir? Qəliz hesablamaları sanki loru dildə desək paketləyirik də. Hər hansı bir işi görən bir mexanizmdir funksiyalar əslində. Yəni biz ona argument veririk. O İçərisində funksiyanın daxilindəki o mexanizm, indi formula deyilir də ona. O formulalar vasitəsilə o gələn datalar götürülür, üzərlərində əməliyyat aparılır və hər bir funksiya sonda nəsə bir nəticə qaytarır. Bu riyaziyyatda belədir. Elə real həyatda da funksiyalara misal gətirmək olar başqa-başqa şeylər. Misal üçün, adi bir stanok. Mən həmişə funksiyaları sadə olsun deyə bir stanoka bənzədirəm. Stanok necə işləyir? Bax, fikir verirsiniz, burdan stanokun deməli girişi olur, bir də çıxışı olur da. Girişinə biz xam malı veririk. İçəridə var, bu qutunun içində nə qurulub bilmirik də. İndi bu biraz sadə stanokdur. Qəli stanoklar var ki, burdan knopkanı basırsan, oradan xam malı salırsan, içəridə o qədər qəliz proseslər gedir, amma xəbərimiz yoxdur. Bağlı bir məkandır. İçəridə götürür, remal edir və çıxışa, outputa nəsə verir. Mən ona görə sadə olsun deyə funksiyaları həm də stanoka bənzədirəm. Okey, bax görürsünüz, buradan taxtanı salır, oradan artıq drabit edir, çıxardır. Okey. Eyni proqramlaşma dillərində də funksiyaları bir dəfə yaradırıq. Funksiyalar bir dəfə yaranandan sonra onu hər dəfə biz istifadə edə bilirik. Gəlin nümunəsini göstərim birinci Python-la. Funksiyalar def açar sözü vasitəsilə yaradılır. O define sözünün yəqin ki, qısaldılmışıdır. Def açar sözü ilə yaradılır. Bəli, kimsə nəsə demək istəyir. Yəni, bu define sözündən də müəyyən etmək sözünə uyğun gəlir də. Təyin etmək, bəli. Bəli, bəli. Define sözündən gəlir çox güman ki. Def yazırıq. Sonra funksiyaya bir ad vermək lazımdır. O adda olsun, misal üçün, hesabla ya da topla. Daha sonra funksiyanın gəlir giriş hissəsi, argument hissəsi. Argumentlərimiz buradan ötürüləcək. Sonra iki nöqtə qoyulur və düşürük funksiyanın daxili blokuna. Necə ki, if-in daxili bloku var idi, necə ki, for-un, while-un daxili bloku var idi, elə də funksiyaların daxili bloku var. Həmən və bu daxili yazacağımız kodlar var. Sanki o stanokun içərisindəki o mexanizm, çarxlar, maxlar, düzüb qoşublar da onu ustalar, mühəndislər. Bax, həmən ona bənziyir. Biz stanokumuzun içərisində müəyyən bir proqram yazacaq. Hansı ki, o proqram sanki o çarxlarda içəriyə düşən nələrsə hesablayacaq, emal edəcək və outputa nəsə çıxardacaq. Stanokun çıxışına nəsə göndərəcək. İçəriyə yazacağımız o nəsələr elə yazırıq. İndi çıxışa göndərmək məsələsi necə olur? Funksiyanın sonunda həmişə return dayanmalıdır. Return, qaytar deməkdir. Bu da nəyi bildirir? Çıxışa nəsə ver. Bunları silək hələ ki. Bir dənə də return dayanmalıdır. İndi, bax, indi belə bir funksiya yazsaq, pass keyword-ü nə idi, kim deyə? Yəni, ötürsün həmən yerdən. Hə, sanki elə bil, bunun içini boş saxladım. Necə ki, if-in, for-un içini boş saxlamaq istəyəndə pass yazırdım. Çünki bunun əyri mötərzələri olmadığına görə, interpretator bilmir ki, harada bitir də bu. Soldan məsafə ilə baxır. Amma mən bura heç nə yazmayıb, təzə sətirdən nəsə yazsam, onda interpretator çaşacaq. Indentation error çıxardacaq. Çıxartmaması üçün pass yazıram. Bax, belə bir funksiya yaratdım. Stanok sanki.
Mən bunu çağırıram. Kənarda. Bax dəfələrlə bir dəfə yaradırıq, bir dəfə yaradırıq. Sonra nə qədər istəyirəm, belə dəfələrlə çağırıram. Amma bu funksiya bilirsiniz nəyə oxşuyur? Bax bu dəqiqə mənim yaratdığım funksiya. Sanki bir dənə qutudur. Boş bir qutudur. Nə girişi var? O bayaqki slaytda göstərdiyim, bax bu stomakun heç olmasa bir girişi var idi də, içəriyə taxta soxmaq olurdu. Bir də çıxışı var idi. Bax bu funksiyanın nə girişi var, nə çıxışı var. İçərisində də heç bir çarx falan yoxdur. Boş saxlamışam. Yəni boş qutudur. Yəni mən elə bil ki onun knopkasını hər dəfə basdıqca, bax 2 dəfə elə bil basıram da knopkasını. Heç nə baş verməyəcək. İndi gəlin funksiyanın çıxışına nəsə ötürək. Sanki girişi yenə boşdur. Svarkalayıblar da. Daha doğrusu bağlıdır. Yoxdur heç nə. Amma çıxışa nəsə verək. Return salam. Çıxışa nəsə göndərir. İndi funksiyanı mən çağıranda o çıxışa gələn şey bak, elə burada da fikir versəz stanoku indi belə biraz böyürdən baxsaydıq görərdik ki bu çıxışdan nəsə tökülür də aşağı. Düzdür mü? Bax o töküləndə yerə tökülməsin deyə qutular qoyulur da altına. Düzdür? Boş qaplar qoyulur. Proqramlaşmada da eynidir. Bax bu çıxışa çıxışa nəsə gələndə bax bu çıxışa nəsə niyə belə? Çatı bağlayıram. Bu mənə burada biraz şəhət edir. Birazdan sənəm. Hə, çıxışa nəsə gəldi, amma altına bir boş qap qoymaq lazımdır ki, o yerə düşüb dağılmasın. Əgər sizə lazım deyilsə o çıxışa gələn məlumat, onda qoymaya bilərsiniz boş qap altına. Amma sonra o çıxışa gələn hazır məhsulu götürüb istifadə eləmək istəyirsinizsə, onda mütləq altına boş qap qoymalısınız. Proqramlaşmada da boş qap nədir? Biz öyrənmişdik də, indiyənə qədər istifadə edirik. Dəyişənlər, variable. Variable-lar, ona boş yerə onlara boş qap demirəm. Sanki bunun altına bir boş qap qoyuruq, amma arxa tərəfinə yox, əvvəlinə qoymaq lazımdır o boş qabı. Boş qabın adını qoyuram hazır məhsul. O belə. Topla funksiyası işləyəndə sanki bu çıxışa ötürdüyü şey belə yox, belə gəlmir də. Belə gələcək. Bax belə gəlir, dank düşdü bu boş qabın içinə. Boş qabın içinə. Aydındır? Yəni return elədiyimiz şey gəlir buradan boş qabın içinə düşür. O boş qabı funksiyanın qabağına yazmasaq yenə də funksiyamız işləyəcək, stomakumuz işləyəcək. Sadəcə çıxışa gələn şeylər artıq yəni rəmə düşəcək və garbage collector-da onu dərhal siləcək ki, buna heç bir variable baxma. O da bir datadır da. İndi baxaq görək nəticə, hazır məhsul. Bax işlədim, bir dənə işlədim bunu və baxırıq hazır məhsul. Run eləyirəm. Oba. Boş qabın içində salam sözü var. O salamı hardan aldıq? Bu stanokumuzu işlədəndə çıxışa salam göndərilmişdi. Həmən o salamı boş qaba qoyduq. Bu çıxışa nəsə göndərən bir funksiyadır. Bəs giriş məsələsini indi gəlin baxaq. Giriş hissəsi buradır. Amma bura bağlıdır. Svarkalanıb. Biz bax bu stomakun içərisinə girmək, içərisinə nəsə ötürmək. Təsəvvür edin, bax bura var ya, bura bağlıdır. İndi stomakun içinə nəsə ötürmək istəyirik. Buradan belə balaca bir deşiklər aça bilərdik də. Həmin o deşikləri açırıq, amma stomakun içində də çölünə boş qap qoyduğumuz kimi içəriyə də boş qap qoymalıyıq ki, biz o çöldən deşiklərə nəsə atanda gedib stomakun içində hər, yəni təsadüfi bir yerə düşməsin. İminli düşsün həmən deşiyin altında dayanan boş qaba. Yenə də qəsdən boş qab sözü işlədirəm. Yenə də variable dayanmalıdır. Funksiyanın girişinə biz
hər hansı bir variable qoysaq, artıq funksiyanın bir dənə deşiyi oldu, giriş hissəsi oldu və o giriş hissəsinin altında sanki A dəyişəni dayanıb, A boşqabı dayanıb. Bax, indi mən salam üstə gələk A. İndi salamın içində nə var, bilmirəm. Daha doğrusu salamı özümüz əlimizlə yazmışıq, amma A'nın içində nə düşəcək, onu bilmirəm, boşqabdır da, nə hər şey düşə bilər. İndi mən burada topla yazıram. Girişə, bax bu boşqaba burada nəsə ötürürəm. Bax bu söz bütövlükdə gəlib bu boşqabın içinə düşəcək və bizim stanok da götürür o boşqabın içindəki ilə salam sözünü birləşdirir və çıxışa ötürür. Çıxışa ötürülən məhsulu da mən götürüb cavab dəyişəninin içinə qoyuram və print edirəm. Budur bax. Mən bura nə yazsam, artıq onu salamla birləşdirib mənə qaytaracaq. Funksiyalar çox super bir şeydir. Funksiyalar gələndə proqramlaşmaya, daha doğrusu elə əzəldən var funksiyalar. Funksiyalar proqramlaşmaya gələndə işlər çox rahatlaşdı. Bunun yəni saysaq qutarmayacaq yəni üstünlükləri var da funksiyanın. Elə ən bəsiti və ən çox bizə verdiyi xeyir nədir? Biz müəyyən kod qruplarımızı paketləyirik, sanki qruplaşdırırıq da funksiyanın içində. Və onu o kodları biz 50 dənə yerdə istifadə eləmək istəyəndə bir də copy paste eləmirik. Eləcə funksiyanı özünüzə çağırırıq və sanki o boyda kodlarımız hər dəfə təzdən hər yerdə işləyir. Bir rahatçılığı budur. Sonra, misal üçün, deyək ki, laf heç ərincəkli eləmədik, copy-paste elədik də bütün kodlarımızı. Eyni kodları 50 dənə yerdə copy-paste elədik ki, işləsin. Birdən baxdıq ki, kodumuzda səhv var. 50 dənə kopyaladığımız yerdə gedib hamısında o səhvi düzəltmək lazımdır. Amma funksiyanın içində qoyanda o kodları və hər yerdə, o 50 dənə yerdə təkcə funksiyanın özünü çağıranda səhvlik olsa kodumuzda gəlib elə bir dənə funksiyanı yaratdığımız yerdə düzəliş edirik və hər yerdə düzəlir. Aydındır, yəni bax, belə üstünlükləri var. Maraqlı üstünlükləri var. Okey. Yaxşı, funksiyanın girişinə bir dənəmi deşik aça bilirik? Yəni, stanokun girişinə bir dənəmi deşik qoya bilirik? Xeyr, buna yeri gəlmişəm, indi mən sadə olsun deyə deşiklə boşqab deyirəm. Buna funksiyanın argumenti deyirlər. Argument, yəni riyaziyyatdakı kimi. Funksiyanın argumentləri. Amma başa düşülsün deyə mən boşqab deyirəm ki, biləsiniz ki, bu bildiyimiz elə variable-dır. Bu argument elə bildiyimiz variable-dır. Okey. İki dənə deşik qoymaq istəyirəmsə girişə, yəni iki argument qoymaq istəyirəmsə, onda argumentləri bir-birindən vergülə ayıra bilərəm. Hətta 3, 4 nə qədər istəsəm argument qoya bilərəm. Artıq mənim funksiyamın iki dənə girişi var. Amma funksiyanın bircə dənə çıxışı olur həmişə. Məcbursuz bir dənə bütöv bir obyekt çıxardasız. İstehsal eləyəsiniz də, output-a göndərəsiniz. Okey, bu indi iki dənə argumenti var. Gəlin indi A və B-ni birləşdirib return eləyək. Run. Mən indi A boşqabına nəsə ötürmək istəyirəm. Yəni, birinci deşikdən nəsə atmaq istəyirəm. Sosun, yazıram 100. Bu 100 gəlib Birinci yüzü yazdığıma görə bu yüz gəlib B-yə yox, A-ya düşməlidir də məntiqlə sırasına görə. Burada 200 qoyuram. 200 də gəlib B-yə düşəcək. Çıxışa nə verirəm? Götürürəm bu iki boşqabın içində nə varsa onları topluyuram. Sonra da çıxışa, return-dən çıxışa ötürürəm. Baxaq. Oba, 300 aldım. Yavaş-yavaş maraqlı olur da, düzdür mü? Funksiyamı dəyişib vurma əməliyyatı eləyirəm. İndi ikisini də vurdu bir-birinə.
Okey, bu funksiyalar, bəli, buyurun. İstəyirəm. Bu yalnız integeri qəbul edir də, yəni bu funksiya. Yox, bu dəyişən olduğuna görə bildiyimiz dəyişəndir. Bəli, standart dəyişən. Hə, Python'ın da dəyişənləri dinamik tipli olduğuna görə, yəni hər hansı bir tipə bağlı deyil də. Ona görə biz buna yüzdə verə bilərik. Biz buna string də verə bilərdik. Anladım siz, anladım. İndi bax salam sözünü, bax A-nı B-yə vuracaq. A-da salam stringdir, B-də integerdir. Salam sözünü 200 dəfə çoxaldıb return eləyəcək. Bax fikir verin. Bu biraz təhlükəlidir. Ona görə diqqətli olmaq lazımdır. Funksiyadan əvvəl əgər A və B variable varsa, yəni funksiyada yaxşı sualdır. Yəni funksiyada istifadə olunan variable kənarda da varsa əgər, gələcək indi ona çox yaxşı sualdır Əskər bəy. İndi cavablandıracağım onu. Ona görə Python'ın təzə versiyalarında hələ ki bu məcburi deyil. Python yenə də dinamik tiplidir. Amma tipləri yəni ki təzə versiyalarda biz funksiyaya hansı tip qayıdacaq, integer, daha doğrusu argument hansı tip qəbul edə bilər və s. Bunu kimi şeylər yazmaq olur, amma interpretatorun işləyişinə təsir eləmir. Interpretator sən integer deyib ora string də yazsan, interpretator onu qəbul edəcək. O tipli, yəni tipləri göstərmək Python'ın təzə versiyalarında onunla nə əlaqədardır ki, editorlar var da, indi biz Visual Studio Code istifadə edirik, PyCharm istifadə edən var və s. Həmən editorlar o funksiyanın definition'ına baxır, hansı tiplər qəbul edəcəksə, biz götürüb fərqli tip yazanda şeyin özü, yəni editorun özü bizə warning verir ki, qardaş, sən bura səhv şeyləmsən, bax funksiyanı yaradan deyib ki, məsləhətdir ki, sən bura bu tipi göndərəsən. Yəni editor səviyyəsində qorunur, bəli. Editor səviyyəsində o şeylər alırıq da, warninglər alırıq. Amma interpretatorun işləyişinə təsir eləmir. Gələcəkdə inanmıram ki, statik tipliyə çevirələr Python-ı. Yəqin ki, elə dinamik tipli də davam eləyəcək. Amma əvvəlcədən tip təyin eləmək səhvlərimizi azaldır da, təbii ki. Ona görə statik tipli dillərin bu cürə üstünlükləri var. JavaScript-də dinamik tipli olduğuna görə, indi JavaScript-də də gələcəm birazdan funksiyaları danışmaq üçün. Bugün ola bilər ki, biraz dərsimiz uzansın, 2 saata sığışdıra bilmədik də. İndi üzrlü hesab eləyərsiz, mən biraz çox danışacağım. Yəni, çalışacağım, sığışdırım, amma ola bilər ki, bəzi mövzular uzansın və mən 2 saatdan artıq danışım. Etiraz eləmirsinizsə. Etiraz eləyirsinizsə, sabaha da saxlaya bilərik. Amma əgər bir relsə düşürüksə, qızışıb gediriksə, məncə yarımçıq saxlamanın mənası yoxdur da. Baxın da yenə də. Onsa rekord olunur. Yəni, belə indi də desəm, sabah da desəm, heç nə itirmirsiniz. Davam eləyək. Hə, JavaScript-də də elədir. Amma JavaScript-də əlavə olaraq, misal üçün, təzə TypeScript deyilən bir əlavə bir şey gətiriblər. O, JavaScript-in özü deyil. JavaScript-də yazdığımız kodlar interpretator tərəfindən maşın dilinə çevrilir. Bu TypeScript-də nədir? Eyni JavaScript-i sadəcə ortaya bir dənə də əlavə çevirici qoyublar. Biz TypeScript-də JavaScript-i statik tipli sanki yazırıq. Yəni ki, dəyişənləri tiplərini təyin edirik. Və ora başqa bir şey yaza bilmirik. Bu şəkildə yanaşmaları var deyə. Sonra, amma TypeScript-də yazdığımız kodları götürüb birbaşa virtual, yəni interpretator, JavaScript-in interpretatoruna verə bilmirik ki, ala işlət. Çünki onun başa düşməyəcək. Ortada da bir dənə başqa bir çevirici var. TypeScript-də yazdığımız kodları biz çeviririk həqiqi normal JavaScript-də. Ondan sonra işlədirik o kodları. Yəni, JavaScript-də bu şəkildə yanaşıblar məsələyə. Python-da hələ ki, yox. Yəqin ki, Python-da hələ bir
çözüm yolu yoluna gedəcək nə vaxtsa. Əgər çox ehtiyac olarsa statik tipli məsələsi. Okey. Hələ ki Python funksiyalarından davam edək. Artıq bildik də funksiyamızın girişi var və çıxışı var. Bir də daxili kodları var. Mən indi AB-ni birbaşa return-un qabağına qoydum. Amma bunu return-dən əvvəl də yaza bilərdim. A-nı B-yə vurub C-yə mənimsədirəm, return edirəm C-nin içindəkini. Bu qəliz bir şey deyil də, düzdürmü? İndi topla amma bir şeyə diqqət eləmək lazımdır. Elə Əsgər bəyin sualına gələk. Əsgər bəy deyir ki, mən funksiyamı define eləyəndə ya ondan əvvəl, ya ondan sonra fərqi yoxdur da, əgər A və B dəyişənləri olsaydı. Yeri gəlmişkən, funksiyanın içində də print işlədə bilərəm. O bizə, yəni ki, nə isə print... Bir şey, gəlin buna getməmişdən qabaq, o printə qaydım. Çox maraqlı bir şey yadıma düşdü. Proqramlaşmaya təzə başlayan adamlar çox vaxtı elə bilirlər ki, funksiyanın içində nə isə print eləyəndə, bu digər dillərdə də elədir də, yəni funksiyanın içində printi çağırmaq olur. Print necə bir funksiyadır? Monitorumuzla proqramımız arasında birbaşa əlaqəsi var. Yəni print nəsə göstərmək istəyəndə birbaşa monitorumuza gəlir. Bax, mən belə bir şey eləyəcəm indi. Print A vurulsun B. İndi burada toplanı çağırıram. 10, 20. Bunun çıxışa verdiyi şey, gəlirəm, cavabı mənimsədirəm. Run eləyirəm bunu. 200 gördüm mən, 200. Kim deyər, cavab dəyişəninin içində 200-ü niyə gördüm? Çünki funksiyanın içindəki print işlədi. Cavab dəyişəninə nə düşübdü? İndi mən cavabı print eləsəm nə alacam? Heç nə, bəli, çünki funksiyanın çıxışına heç nə göndərmirəm. Çox adam deyir ki, mən burada 200-ü görürəm, axı təzə başlayanlar da çaşırlar. Deyir, bəs mən burada 200-ü görürəm, axı bu nətər, niyə cavaba, cavab nuldur və yaxud da nandır? Çünki sən əslində funksiyadan heç nə return eləməmsən, çıxışa heç nə verməmsən. Elə funksiyanın içindən birbaşa monitora görüntü olaraq nəsə göndərmsən. Elə bil ki, dəzgah işləyir, üstündə də belə bir monitor var. İçərdəki prosesləri biz görə bilirik, yəni çeynəndə diagram, elə sanok təsəvvür edin. Amma o gördüyünüz o demək deyil ki, məhsul çıxışa çıxır. Sadəcə monitorda görürsünüz onu. Hələ çıxışa heç nə çıxmayıb. Return eləməmişiksə. Return məsələsi də biraz tricky məsələdir. Return özü break kimi, continue kimi belə bir sərt xarakteri var. Yəni ki, bundan sonra yazılanları, yazılan kodlar varsa artıq onlar işləməyəcək. Çünki funksiya return-ü gördüyü yer andan etibarən çıxışa məhsulu göndərir və işini dayandırır dəzgah. Ondan sonraki kodlar mənasız olur. İkinci bir məsələ də var. Funksiyanın mütləq return-ü olmalıdır. Bəs biz bayaq return yazmadıq. Return yazmadıq. Ona görə cavaba non düşdü. Əslində, biz return yazmasaq da, Python-ın, elə JavaScript-in də interpretatoru bura implicitly bizim əvəzimizə return yazır və return non qoyur ora. Ona görə biz heç nə yazmayanda cavaba gəldi non obyekti düşdü. Mənası da heç nə yox, heç nə deməkdir də. Yəni ki, biz yaxşı olar ki, həmişə return-ı özümüz yazaq ki, explicitly. Ki, hə, mən fərqindəyəm ki, hə, bu non qaytarmalıdır. Başqa proqramist də baxanda deməsin ki, görəsən, bu, bunun yadından mı çıxıb return vermək, yoxsa xəbəri varmı, özü qəsdənmə return-ı buraxıb. Ona görə return elə nam yazın ki, bilinsin ki, siz həqiqətən də heç nə qaytarmaq istəməmişsiniz.
Okey. Return yazmasak defin içində cavabı variable mənimsət. Nəşə ki, sən ona qoyurdan da. İndi gələk, bu sualınızın cavabına gələk. Elə bayaqki sualınızla da əlaqəlidir. Funksiyanın daxilində yaratdığımız, daxilinə, girişinə qoyduğumuz boşqablar, yəni dəyişənlər, funksiyanın içində işləyiş zamanı yaradılacaq, yaratdığımız dəyişənlər və s. Bunlar var, A, B və sonradan içəridə yaratdığımız, C girişdə daimi, amma içəridə yaranır da, o qutunun, qara qutunun içində. Düzdür. Bu dəyişənlər funksiyanın lokal dəyişənləri sayılır, dostlar. Lokal, lokal, yəni yerli. Yəni ki, bu dəyişənlər ancaq o qutunun, o dəzgahın içində mövcuddur. Kənardan biz bunlara heç türə əlimiz çatmır, təəssüflər olsun ki. Yəni ki, heç return yazmıram. Girişdə A, B var, C var, içəridə C yaranır, yaranır. İndi mən topla funksiyasını işlətsəm, bu dəyişənlər yaranacaq da, düzdür mü? Bax, indi topla deyirəm, gəlin bunlara da dəyər ötürüm, 20. Deməli, A-ya 10 düşəcək, B-ya 20 düşəcək, C-ya da onu 20-yə vurub 200 düşəcək. Deməli, mən bunu işlədirəm, düzdür. Deyirəm, afisoda yarandı A dəyişəndə, B dəyişəndə, C dəyişəndə. Gəlin görək yaranıb həqiqətən. O, bu köhnədən qalan şeydir. Köhnədə restart verim. Təzdən edirəm. Nə deyir? Bax, çağırdım. Yaranmışdı həqiqətən. A dəyişəni də yaranıb, B də yaranıb, C də yaranıb. Deyir ki, name A is not defined. Necə dedin is not defined? Funksiyanın içində yaratmışam. Bəlkə B yaranıb. Yox, B də yaranmıb. Bəlkə C yaranıb. Yox, C də yoxdur. Səbəb bilirsiniz nədir? Mən bu dəyişənləri dəzgahdan kənarda axtarıram. Amma bu dəyişənlər dəzgahın içindədir, funksiyanın içindədir. Return yoxdur ona görə. Heç return olsa belə. Return bizə senin içindəki datanı return edir. Sen dəyişəninin özünü yox. O boşqa belə funksiyanın içində də qalır, dəzgahın içində də qalır. Çölə çıxmır. O boşqaplar içəriyə aiddir. O mən indi bir də təzdən bunu run edirəm. Bak, çölə 200 qaytardı. Yəni, senin içində nə var idisə, return, onu qaytardı. Amma senin özü yoxdur. A-nın özü yoxdur, B yoxdur çöldə. Çünki o boşqablar dəzgahın içində yaranmışdır. Mən düzgün yerdə axtarmıram onları. Rəşdiniz, nə demək istəyirəm? Yəni ki, o elə bir yerdə yaranıb ki, yəni bu otağın içində itirdiyim bir şeyi çıxıb bayırda axtarıram sanki, ona bənziyir. Burada itirmirsən, burada axtar da. Bu da o deməkdir. Yəni, ona görə buna lokal dəyişənlər deyilir. Yəni, bu location aiddir da, bu əraziyə aiddir bu dəyişənlər. Yəni, funksiyanın içərisinə aiddir o dəyişənlər. Çöldə onlar görsənmir. Hətta və hətta fərqi yoxdur. Bax, funksiyanı yaratdığım yerdən əvvəl A 100 yazıram. Funksiyanı çağırdığım yerdən əvvəl B 200 yazıram. Bunları yazıram. İndi gəlin return eləməyək. İçəridə bunları print eləməyə çalışaq. Daxili A deyirəm. Harada print eləyirəm? Funksiyanın içində, çöldə yox. Bax, indi burada B-ni çöldə yaratmışam, funksiyadan çöldə, A-nı da funksiyadan çöldə yaratmışam. Bir də eyni adlı boşqablar şeyin içində də var, dəzgahın içində də var, düzdür mü? Dəzgahın içində də var. Gəlin görək, indi o boşqablar qarışacaq mı? Qarışdırmadı.
Yəni ki, bax toplaya mən 10 vermişdim. Bir də 20. 10 gəldi A-ya düşdü, 20 gəldi B-yə düşdü və içəridə print eləyəndə A-nı, B-ni götürüb 100-200 əvəzinə 10-20 yazdı. Yəni girişə nə vermişdiksə onu yazdı. İndi deyə bilərsiniz ki, bəlkə əvvəl 100 idi, sonra dəyişib 20 elədi. Bəlkə əvvəl 200 idi, sonra içəridə dəyişib 20 elədi. Əgər elədirsə, elədirsə, biz bu dəyişənləri çöldə yaratmışıq da, düzdürmü? Onda mən burada çöldə yenə A-nı çağırsam, əgər dəyişibsə içəridə 100 dəyişib 10 olubsa, deməli çöldə də olmalıdır. Run eləyirəm, A 100-dür. İçəridə dəyişmədi deməli. Demək ki, dostlar, bu dəyişənlə, bu dəyişən, yəni çöldə yaradılan dəyişənlə, içəridə funksiyanın içində yaradılan dəyişən, ayrı-ayrı, tamamilə ayrı-ayrı dəyişənlərdir. Adları eyni olsa belə, adları oxşar olsa belə, bunlar tamamilə ayrı-ayrı dəyişənlərdir. Aydındır. İçəridə yaratdıqlarımızı içəridə istifadə edə bilirik, çöldə yaratdıqlarımızı da həm çöldə və həm də içəridə istifadə edə bilirik. İndi onu da deyəcəm necə. Dəqiqə üzrlə hesab edeyim, mən dən cavab verim. Özürlə hesab edin. Deməli, burada başa düşüldü də, yəni ki, lokal dəyişənlə, qlobal dəyişən, kənardakı dəyişən tamam fərqli-fərqli şeylərdir. Adları oxşar olsa belə. Amma çöldəki, kənardakı içəriyə müdaxilə edə bilmir, içəridəki çöldəkinə müdaxilə edə bilir. Nə vaxt, hansı halda? O halda ki, mən deyəcəm ki, gəlin bu girişləri yığışdıraq müvəqqəti. Bax, A bərabərdir 10. Çöldə də A var, içəridə də A var. A bərabərdir 10. Bunu bir dənə kəsək. Çöldə A-ya baxıram. Daha doğrusu funksiyanı çağıraq. Çağırandan sonra print. Çöldəki A-ya baxıram. 100 qalıb. İçərdəki A-nı çağıran vaxtı print eləmədim, indi eləyək. Bax, içərdəki A 10-dur, amma çöldə bu hələ də 100-dür. Yəni, bu əməliyyat çöldəki A-ya təsir eləmədi. Daxildə təzə bir şey yarandı. Amma mən funksiyanın daxilində global A yazsaydım, indi funksiyam nə edir? Funksiyam deyir ki, baxır ki, burada global A var. Və interpretator görür ki, mən ondan sonra A-ya nəsə mənimsətməyə çalışmışam. Bu A ilə harada rastlaşmışdı, globalın qarşısında. Başa düşür ki, mən demək istəyirəm ki, bu dəzgaha. Öz içində təzə A yaratma, get elə çöldəki A-dan istifadə elə. İndi baxaq, fikir verdiniz, indi ikisi də dəyişdi. Çünki artıq bu A elə çöldəki A-dır. Mən məcburi, əyani olaraq özüm funksiya deməliyəm ki, çöldəki A-nı istifadə elə. Onu da bax belə global açar sözü ilə. Bunu yazmasam deyəcək ki, qardaş, mən öz içimdə A yaradacam, onu istifadə eləyəcəm. Mənə lazım deyil çöldəki. Bu qayda, yəni global biraz təhlükəli bir məsələdir. Söndürəm.
Global təhlükəli məsələdir. Çünki əgər təsəvvür edin bir 100 dənə funksiyanız var. Onlardan bir 50 dənəsi eyni global dəyişəndən istifadə edirlər. Hamısı dapışdımdə, yəni konkret misal çəkə bilmirəm, amma ümumi halı deyirəm. Hamısı eyni global dəyişəndən istifadə edirlər. Funksiya bir funksiyanın içərisində sən anı dəyişəndə növbəti sətrin sənin icra olunana qədər ola bilsin ki, başqa bir funksiya gəlib sənin A dəyişənini dəyişdi. Sən qoyduğun dəyər yox, artıq o birisi funksiyanın qoyduğu dəyərdir. Amma sən bayaq da özün, yəni burada dəyişdiyinə görə elə bilirsən ki, hələ də sən qoyduğun dəyər qalıb. Götürüb o şeyə güvənərək növbəti sətirdəki kodların öz qoyduğu dəyəri gözləyərək nəsə bir iş görürsə, sənin proqramında məntiq səhvləri ola bilər, ciddi problemlər yarana bilər. Ona görə ortaq dəyərlərdən istifadə eləmək, yəni global demək olar ki, heç istifadə olunmur. Yəni məsləhət də görülmür, elə community tərəfindən məsləhət görülmür ki, globaldan istifadə eləyək. Bu global dəyişən yanaşması bizə o low-level proqramlaşma dillərindən gəlibdi də, C-dən qalma bir şeydir bu. C-də var axı global dəyişənlərə müraciət eləmək. Yəni məsləhət görülmür. Bu yanaşma tərzi belədir. Yəni best practice-dir ki, globaldan ümumiyyətcə istifadə eləmək. Sənin funksiyan tamamilə independent olsun, asılı olmasın ətraf mühitdən. Öz girişi var, öz çıxışı var. Qardaşı, sən mənə nə verirsənsə, mən ona emal eləyib çıxardacağam. Daim mənə aidiyyatı yoxdur. Məndən çöldə sən nə dəyişən yaradırsan, ona nə qoyursan və s. Bunun heç bir mahiyyəti yoxdur mənim üçün. Girişimə nə gələcəksə, mən onu götürəcəm, istifadə edəcəm. Yəni, bu funksiyaları elə yazmaq lazımdır ki, götürüb bu funksiyanı sən kopyalıb başqa bir proyektinə qoyub işlədəndə orada da işləsin. Aydındır, yoxsa dayı deməsin ki, ay, bir dənə global dəyişən var idi, o burada yoxdur, error çıxdı, nə bilim nə, elə şeylər olmamalıdır. Yəni ki, elə funksiyalarınızı elə yazın ki, o funksiyanı götürüb dostunuza versəz, o da öz proyektinə qoyub rahat işlədə bilsin. Aydındır, ətraf mühitdən asıllığını sıfıra endirirsiniz. Yəni ki, minimallaşdırırsınız ki, bir proyektdən digərinə köçürdəndə o funksiyanı deməsin ki, o birisi proyektdə, nə bilim, filan dəyişən var idi kənarda, nə bilim, o birisində bu var idi, bunda yoxdur. Elə olmamalıdır. Bəs burada public, private və yaxud da internal kimi... Bu funksiyadır deyə bunda yoxdur, amma klaslarda var. Hə, tamam. Encapsulation deyirsiniz, o da burada yoxdur. Yəni, funksiyaya aid deyil də, o obyekt yönlü proqramlaşmaya aiddir. Okey, deməli, bu məsələ belə globalı da bildik. İndi gələk funksiyaların girişini də bildik. İndi qayıdaq yenə funksiyaların arqumentlərinə. Artıq bilirik də, bax, indi nə qədər istifadə edirdi int funksiyası, nə bilim, range, float, sonra nələr istifadə edirdik. Müxtəlif şeylər, printin özü, bunlar əsən demək funksiyaymış. Print sanki kimsə götürüb elə print adlı bir nəsə yaradıb, arqumentləri filan var və içində xüsusi kodlar var. Ona görə biz printi hər dəfə ID funksiya kimi harada gəldi istifadə edirik, bax belə. O da bizə nəsə verir və yaxud da int və yaxud da digər baxdığımız, gördüyümüz funksiyalar. Rand int, random rəqəm çıxardan. Bax belə. Okey. İndi davam eləyək funksiyanın arqumentlərinə. Arqumentləri gəlin belə x1, x2 kimi yazım da. x1 üstə gələk x2 return set. Mən bu funksiyanı təyin eləyəndə arqumentləri necə yazmışamsa,
O argumentlərə data ötürüləndə də o şəkildə ötürülməlidir. 10, 20. Yəni 10 gəlib x1-ə düşəcək, 20 gəlib x2-ə düşəcək. Mən 20-ni yazmasam error baş verəcək. Deyir ki, sənin funksiyan 2 dənə dəyər gözləyir, 2 dənə deşik varsa, o 2 deşiyi açmasan, o ikisinə də xam mal ötür ki, işləsin də, düzgün işləsin sənin funksiyan, sənin dəzgahın. Okey? Demək ki, məcburidir. Bu tip argumentlərə required argumentlər deyirlər. Yəni ki, tələb olunan. Məcbursuz ki, hər ikisini də, hər ikisinə də nəsə qoyarsınız ki, funksiyanız işləsin. Okey? Amma olur ki, bir dənə məsələ var idi, o yadımdan çıxdı demək. İndi bunu saxlayıb ona keçsəm, qırılacaq. Nəsə, bununla davam edək. Tak, 10-20. Bəs olur ki, bəzən elə bir argument olur ki, mən onu ötürmək istəmirəm, məcbur istəmirəm olsun. Da, əlimdə məlumat varsa ötürüm, yoxdursa ötürməyim. Ona da optional argumentlər deyirlər. İndi onu necə yazacaq, mən göstərəcəm. Optional argument, yəni tələb olunmayan, məcburi olmayan. Yəni ona uyğun, normal bir funksiya yazaq. Misal üçün, tələbəni informasiyasını göstər. Bir də fikir verirsinizsə, mən funksiyaları adını yazanda sanki əmr cümlələri yazıram. Hesabla, topla, tələbənin informasiyasını göstər. Bunu niyə belə adlandırıram? Ki, dəyişən adları özündə data saxlayır da, adi dəyişənlər özündə hər hansı bir data saxlayır, integer. Ona görə onun adını nə sualına cavab verən adlarla adlandırmaq lazımdır. Nə? Name, nə? Age, nə bilim, home. Amma funksiyalar özləri nəsə bir iş gördüyünə görə, dəzgah kimi bir mexanizm də o, iş gördüyünə görə onların adını feili nə et sualına cavab verən sözlərlə qoymaq lazımdır ki, sabahsı gün biz onların adını görəndə başa düşək ki, bu adi dəyişəndi, içində data var. Bu isə funksiya adıdır. Bu da konvensiyadır. Razılaşdırılmadır. Yəni ki, məcburi deyil, amma best practice-dir də. Yəni ki, əməl eləsəz, xeyrini görəsiz. Tələbənin informasiyasını göstər. Qoyuram bura ad, soyad, yaş, vəzifə. 3 dənə, 4 dənə girişi var funksiyamın. Print, tələbənin adı, ad, print, tələbənin soyadı, soyad, print, tələbənin yaşı. Print, tələbənin vəzifəsi, vəzifə. Bu 4 dənə argumentin hamısına mən dəyər ötürməliyəm ki, funksiya işləsin. Ad yerinə yazıram Elşad, soyad yerinə Ağazadə, 33 Software Engineer. Run edirəm, o düzəldi. İndi mən istəyirəm ki, 33-ü yazmayın. Daha doğrusu, Software Engineer-i vəzifəsini yazmayın. Bilmirəm də nədir vəzifəsi. Amma error çıxacaq. Onda error çıxmaması üçün mən bu dəzgahın qurucusu olaraq bilirəm ki, insanlar mənim funksiyamdan istifadə edəndə vəzifələri yazmaya da bilərlər. Yəni ki, işlərini çətinləşdirir də bunu məcburi qoymaq. Onda deyirəm ki, əgər heç nə yoxdursa, yazmasınlar. Amma o boş qab yenə də boş qala bilməz deyə, mən buna default dəyər verməliyəm. Əgər nəsə bir şey gəlib kənardan düşürsə, o olsun. Düşmürsə, default dəyər olmalıdır onun içində. Ya non qoyuram, ya boş string qoyuram, ya hətta elə birbaşa
nəsə yazıram. Vəzifə bilinmir. Bax belə. İndi kənardan data gəlirsə, çöldən funksiyanın argumentinə data ötürürəmsə, vəzifəyə o düşəcəkdi. Amma heç nə ötürmədiyimə görə, fikir verirsiniz, default dəyərinə qoymuşamsa o çıxır. Və error da çıxmadı. Amma mən bura belə bir şey yazsaydım, bu default dəyəri atacaqdı kənara, nə yazmışamsa o çıxacaqdı. Artıq elə bir üçüncü argumentimi, dördüncü argumentimi mən optional eləmiş oldum da. Gəlin default dəyər non verək. Heç nə ötürmürəmsə non-dır, nəsə ötürürəmsə odur. Error-errorun qarşısını almış oldum. Bu da argumentlər eləməkdir. Amma bir şeyə diqqət eləmək lazımdır. Misal üçün, soyad və vəzifəni mən optional eləmək istəyirəmsə, bu şəkildə ardıcıllıqla yazılmış şəkildə eləyə bilmərəm. Buna da non yazsam, artıq bu funksiyanı yarada bilmirəm. Niyə? Çünki interpretator deyir ki, default dəyəri olan argumentlərini məcburi argumentlərindən yanaşı yazma, daha doğrusu onların içində yazma. Default dəyəri olanları axıra yığ. Yəni ki, əvvəldə məcburi argumentlər gəlməlidir. Optional olanlar, yəni ki, default dəyərləri olanlar sonda gəlməlidir. Yəni ki, mən bu soyadı götürüb yaşdan əvvələ yazsam, heç funksiyanın özü yaranmayacaq. Daha doğrusu, yəni yaranan zaman error baş verəcək ki, non-default argument, yəni non-default olan hansıdır? Ad. Follows default argument, daha doğrusu yaş. Yəni non-default o deməkdir ki, required, məcburi argument, default olan argumenti, default dəyəri olan argumentin ondan sonra gəlir. Yəni error budur. Syntax error-dur özə birbaşa. Yəni JavaScript-in, Python-ın sintaksı buna icazə vermir. Deyir ki, əgər sən hər hansı bir argumenti optional eləmək istəyirsənsə, default dəyər vermək istəyirsənsə, onu keçir sona. İndi yerlər dəyişdiyinə görə Elşad sözü gəlib ada düşəcək. Amma Ağazadə sözü yaşa düşəcək. Çünki soyad yerini dəyişdi. Baxın. Fikirvəsiz tələbənin adı Elşad, soyadı 33, yaşı Ağazadə. Vəzifədə non. Yerlər dəyişdi. Bəli, inputdan istifadə eləmək olar. Dedim ki, funksiyanın funksiya üçün argumentlər elə olmalıdır ki, yəni funksiyanız elə olmalıdır ki, ətraf mühitdən asılı qalmasın. Yəni funksiya üçün önəmi yoxdur. Sən o datanı o funksiyaya inputdan mı götürüb vermisən, əlinlə mi yazmısan, fayldan mı oxuyub vermisən, internetdən mi götürmüsən, yəni heç bir onun üçün mahiyyəti olmur. Bayırda nə baş verir versin, dəzgaha maraqlıdır ki, sən içəriyə nə ötürürsən? Vəssalam. Aydındır. Hə, gördük ki, bax, bu yerlər dəyişdi deyə, bizim bu ardıcıllıqla verdiyimiz dəyərlər də əvvəlki sıraya görə vermişdik də. İndi sıra dəyişib, amma ona görə dəyərlər gedib düzgün dəyişənlərə oturmurlar. Bunun da çarəsi var. Python deyir ki, əgər sən dəyəri ötürəndə argumentə, belə sıralı ötürürsənsə, onda öz sırasında hansı dəyişən dayanıbsa, gedib o dəyər o dəyişənə də oturacaq. Amma misal üçün sən bu Ağazadəni ötürmək istəyirsən, konkret olaraq gəlin belə eləyək. İndi mən istəyirəm ki, belə Ağazadə gəlsin, soyada düşsün. Amma birinci yazmışam axı. Onda deyir ki, qardaş, bunun qarşısına argumentin adı nədir? Soyad. Yaz belə. Sonra ikinci istəyirəm ki, ada nəsə ötürəm. Amma ad birinci dayanmışdı. Mən bura ikinci yerə yazıram. Elşad. Deyir ki, bu Elşad istəmirsənsə yaşa düşsün. Gəlib qarşısına ad yaz.
Burada yazıram yaş 33. Heç yaşa, hə, yaşa məcburi nəsə yazmalıyım da. Bax, belə olan halda ardıcıllığın, ardıcıl ötürməyin mahiyyəti qalmır. Hərəsi öz düzgün dəyişənlərinə gedib oturacaq. Yəni ehtiyac qalmayacaq ki, sırasını düzgün yazın. Belə yazılış həm də işimizi rahatlaşdırır. Çünki əks təqdirdə biz dəyişənlərin, argumentlərin sırasını da yadımızda saxlamalıydıq əvvəlki variantda. Belə variantda amma deyirik ki, ehtiyac yoxdur da, yəni ki, elə kini yazmışam da onsuz da açar sözünü. Özü gedib lazım olan argumentə oturacaq. Amma burada da bir məsələ var. Ha? Ola bilsin ki, mən adı, yəni birinci dəyişənə yəni keywordsüz ötürürəm. Yəni sırasına görə gəlib adı oturmalıdır da. Açar sözsüz ötürürəm inşadı. Bu gəlib ada düşəcək mi? Düşməyəcək. Vəbşə heç işləməyəcək. Bu da syntax errordur. Python deyir ki, əgər sən funksiyanı çağıran zaman içəriyə nəsə ötürmək istəyirsənsə, açar sözlə yazdığın dəyərləri açar sözsüz, yəni positional yazdığın dəyərlərdən sonraya qoy. Necə ki, bunun girişində default dəyərlər sonda dayanmalıydı. Bunda da açar sözlə ötürdüyün dəyərlər positionallardan sonra gəlməlidir. Ona görə mən əvvələ ancaq positionallar dayanır. Sonra artıq şeylər gəlir də. Bax, soyad fikir versiniz 3-cü yerdədir, amma bura 2-ci yazmışam. Yaş 2-ci yerdədir, 3-cü sıraya yazmışam. Bu ikisinin önəmi yoxdur sırasının. Çünki qabaqlarında açar sözləri var. Amma bunun sırasının önəmi var. 1-ci yerdə dayanmalıdır. Və bundan əvvəldə başqa bir açar sözlü gələ bilməz. Səbəb də məlum məsələdir. Həmçə, deyirəm axı, interpretatorla empati qurmaq lazımdır. Özümüzü qoymalıyıq onun yerinə. Bu necə başa düşsün? Əgər bundan qabaq açar söz olsa, bu necə başa düşsün ki, bunu hara qoyun? Baxır ki, açar sözü yoxdur. Yaxşı, açar söz yoxsa sırasına baxın. Sırası da pozulubsa, onu da bilməyəcək hara qoysun. Ona görə syntax error baş verir. Deyir ki, qardaş, positional açar söz vermişsən, heç olmasa sırasına görə mənə imkan verir ki, bunun yerini bilim hara qoymaq lazımdır. Ona görə əvvəldə açar sözlülər gəlməsin. Axıra qoy onları. Bax belə. İndi ran eləsəm, Elşad gəldi, ada düşdü, amma digərləri yerlərini dəyişmişdi deyə, lakin açar sözləri var idi deyə, yerlər qarışmadı. Hətta belə də eləyə bilmərəm, ha. Və misal üçün, yaş həqiqətən ikinci gəlir, soyadda üçüncü gəlir. Yaş ikinci gəlir, amma mən açar sözü yazmasam da bu 33 gəlib bura düşməlidir də. Mən yazıram. Soyad üçüncü gəlir. Mən bunu yazmasam, Ağazadə gəlib soyada düşəcək, düşməyəcək. Kimdir? Deyər mənə. Sırasını düz yazmışam. Düşməyəcək də, mənim üçün. Çördən ondan yazırsınız. Yox, düşəcək. Yəni ki, normalda düşməlidir. Çünki sırası düzdür də, yəni soyad üçüncü yerdə dayanıb, 1, 2, 3. Ağazadəni də ötürürəm 1, 2, üçüncü yerdə. Bu gəlib soyada öz dəyişənində düşməlidir. Açar sözünü qoymamışam qabağına. Qoysaydım, hə, tam əmin olardım ki, bu gəlib buna düşəcək də. Yaşı qoymuşam. Yaş gəlib 30 buna düşəcək. Qoymasam da 2-də dayanırdı deyə gəlib öz dəyişənində düşəcək. Amma buna yazmışam qəsdən. Buna yazmamışam. Üçüncü gəlib soyada düşəcək, yoxsa yox? Yox, burada nan məsələsi deyil. Düşməyəcək. Çünki mən burada qayda pozuntusu eləmişəm. Dedim axı, positionallardan əvvəl keywordlə olan dəyişən gələ bilməyəcək. Bu yaş o qaydanı pozur deyə, bu belə olsaydı, hə, onda problem yox idi. Ağazayda gəlib soyada düşəcəkdi. Amma burada artıq qaydanı pozduğuma görə syntax error alacaq. Deyir ki, qardaş, sən istəyirsənsə ki, açar sözlü olanları
sonu açar sözle de dəyişənlər dəyər ötürmək istəyirsənsə, onda positionallardan sonra yaz. Axıra yığ da. Bax belə. Bu qayda pozuntusunu eləmişəm deyə bu düşmür. Amma bunu da sona gətirsəydim belə. İndi Ağazadə gəlib yaşa düşəcək. Başa düşdünüz yerinə görə. Ha, yaxşı bir sualdır. Ehram elədim yenə. Yaxşı qoyub. Sual vermək istəyirdim ki, indi bax, Ağazadə də gəlib yaşa düşür, yaş özü də gəlib 33-ə düşür. Mən bunu run eləsəm, nə baş verəcək? İnterpretator nə edəcək? İndi təəssüflər olsun ki, gördünüz, bəli, error. O da deyir ki, bir argument, bir, yəni bir boşqa birdən artıq multiple value, birdən artıq dəyər qəbul edir. Mən bunu hansına istifadə edeyim? Dəqiqləşdir də. Ona görə şey olmadı. Error çıxdı da, yəni dayandı iş. Buna da fikir vermək lazımdır. Bu da dinamik argument, dinamik argumentli funksiyaların yaradılması və positional və keywordlə dəyərlərin ötürülməsidir. İndi yavaş-yavaş funksiyanı, print funksiyasını başa düşürük də. Multiple dəyərlər budur da, Ağazadə də gəlib yaşa düşəcək, çünki ikinci yerdə də yazmışıq. Yaşa ötürdüyümüz dəyər də 3, 33 ilə Ağazadə multiple dəyərdir də, yəni multiple çox, çox deməkdir, onu demək, onu demək istəyir yəni. İki dənə dəyəri mən yaşa ötürürəm. Bu da deyir ki, hansını qəbul edim, bilmirəm. Okay. Printi yəqin ki, yavaş-yavaş başa düşürük də. Bura salam yazıram. Məndən salam çıxardı. Vergül sağ ol yazıram. Salam sağ ol çıxardı. Demək ki, bunun içində sanki optional dəyişənlər dayanır. Amma elə deyil. Başqa bir imkanı da var Python funksiyalarının. Yox, çünki print funksiyasının daxili C-də yazılıb. Yəni source kod, mənbə kodlarındadır. Python-ın özündən yazılmayıb print. Hə, indi gələk print necə işlədiyinə. Printin içərisində biz deyə bilərik ki, hə, doğrudan da bunun bütün argumentləri default dəyərləri var deyə. Ona görə mən heç nə verməsəm də bu işləyir errorsuz. Bir dənə də verəndə işləyir. İki dənə də verəndə işləyir, amma üç dənə də dəyər verəndə işləyir. Bəs bunun argumentində neçə dənə dəyişən qoyublar ki, mən elə nə verirəmsə, artırıramsa, onun üçün bir dəyişən var da orada, gəlib onun üçünə düşür. Min dənə də yazsam, yenə də print eləyəcək. Print funksiyası bu default dəyərdən yox, başqa bir özəllikdən istifadə edib funksiyaların. İndi onu deyim sizə. Bu iki anlayış məlum məsələdir. Amma istənilən halda mən açar sözlə də ötürsəm, positionalda ötürsəm dəyəri, argumentlərimi default eləsəm, bu dörd dənə argumentdən başqa bir şey ötürə bilmirəm. Nəyi demək istəyirəm? İndi daha dəqiq deyim. 33, ikinci yerdə bu dayanırdı. Daha doğrusu gəbəl eləyətdə. Qalanını da açar sözlə ötürə. Amma yox, gəlin positional ötürüm birinci, tam aydın olsun. Yəni ki, indi bax, vəzifə bir də
cinsini də ötürmək istəyirəm. Yazıram kişi. Məlumatdır da, o da bir məlumatdır. Amma mən 4 dənəsini təəssüflər olsun ki, təyin eləmişdim də burada. İndi varan eləyirəm. Oba, deyir ki, sənin funksiyan takes from 2 to 4 positional arguments, but 5 were given. Deyir ki, sənin funksiyan 2-dən 4-ə qədər positional argumentlər tələb edir. Amma sən 5 dənəsini ötürmüsən. Yəni, bir dənə artıq məlumat ötürmüsən. Nişini, zibil. Mən də deyirəm, görəsən nə inəyim. Yəni, bura yaxşı bir dənə cins dəyişəni qoydum. Bəs ondan da əlavə bir məlumat ötürsəydilər, onda mən gəlib yenə original funksiyamı dəyişməli idim mi? Belə artıra-artıra gedəcəm mi? Yox, təbii ki. Onda artıq qalanlar, artıq ötürülənlər. Bura bir, gəl bunların default dəyərini yığışdırım. Niyə yığışdırdığımı da birazdan biləsiniz. Bura bir dənə də dəyişən yazıram. Artıqlar. Və bunun qabağına ulduz qoyuram. Bu ulduz nə edir? Bu 4 dənə, yəni ilk 4 dənə ötürdüklərim təbii olaraq gəlib öz dəyişənlərinə düşəcək də 4 dənə məlumat. Hərəsi öz dəyişəninə gedib düşəcək. Artıqları isə, bax bu axırdakı ulduzlu dəyişənim var, oldu sanki plisos rolunu oynayır da, artıq olanları özünə çəkir, cəlb eləyir, yığır bir dənə dəyişənin içinə, amma nə kimi? Tuple kimi. Bax, indi bu kişi bir dənə də artıq ötürək, cinsdən başqa nə ötürüm? Milliyyət, Azərbaycanlı. 2 dənə artıq məlumat ötürmüşəm. İndi error çıxmayacaq, bir dənə bunu ran eləyim. Error çıxmadı. Bu 4 dənə məlumat gəldi, öz dəyişənlərinə oturdu və biz onu print eləmişik. İndi gəlin bunun içinə baxaq. Fikir verdiniz, yerdə qalan nə qədər artıq məlumat var idi? Hamısını yığdı bir dənə tuple-un içinə, onu da mənimsətdi. Bax, bu dəyişənə. Bunun adını adətən belə artıqlar qoymurlar. Args qoyurlar. Yəni, bu da bir razılaşdırılmadır. Necə ki, looplarda dəyişənin adını i qoyurduq. Halbuki o məcburi deyil də, adi dəyişən adıdır. Elə də qəbul olunur ki, Python-da bu tək ulduzlu argumentə args deyilsin. Artıqlar yox, args qoyulsun. Deməli, bu neyindir? Maqnit kimi artıq olanların hamısını özünə çəkdi. Bir dənə tuple-un içinə yığıb özündə saxladı. Demək ki, bizim artıqlar üzrə yoxdur, arqs var. Demək ki, bizim printimiz də əslində arxada neyindirmiş? Elə bircə dənə bura argument qoyulub, arqs. Biz nə versək götürürüm. Nə versək? Qəbuludur. Çünki bunların hamısı gedir printin içində bir dənə tuple-a yığılır. Print də götürür o tuple-u yəqin ki, loop-un azadından içində gəzir və bir-bir onları bizə print eləyir. Onda belə bir bu funksiyanı bir dənə silim. Adını balaca yazaq. İndi bu arqsı başa düşüb düşmədiyinizi ölçmək üçün belə bir sual verəcəm. Bu qaydanı pozmamış, amma bu normal yazılışdır. Qəbul edir. Çeti bağlayıram müvəttət olaraq. İndi bax, my funksiyasını çağırıram. Ada verirəm Elşad. Soyada Ağazadə vermək istəyirəm. Yerdə qalan zibillərdə istəyirəm. Arqsın içinə düşsün. Mən bunu run eləsəm.
Nə baş verəcək? Kim deyər? Çeti açıram təzə. Mənim... Sizin enterliklərinizi çap eləyib yazacaq. Yox, error çıxacaq. Error? Ağazadə bəs arıqsa düşməyəcək? Ağazadə arıqsa düşür. Amma syntax error çıxmayacaq. Təbii ki, syntaxa əks zid heç eləməmişik. Başqa bir problem var burada. Bilirsiniz nə problem çıxacaq? İndex. Arxın sıra nömrəsi düzgün olmadığı üçün. Yəni ki, Elşad gəlib öz yerinə düşəcək. Yox, arxın sıra nömrəsi düzgündür. Sadəcə bunun o maqnit xüsusiyyəti var. Hard dayandığı yerdən başlayır. Burdan nə gəlirsə hamısını özünə çəkəcək. Soyada qoymayacaq heç nə çatsın. Nəsə çatmağı qoymayacaq soyada. Erroru orada alacaq ki, deyəcək ki, soyad boş qalır. Səbəb də arxın maqnit kimi hər şeyi özünə çəkməkdir. Ona görə bunda da ehtiyatlı olmaq lazımdır. Ulduzlu arqumentimizi də çalışıb pozisionallardan sonraya qoyaq ki, bunların dəyərləri gəlib özünə qədər çatsın. Artıq qalanları bu götürsün. Hətta mən bax bunu lap əvvələ qoysaydım. İndi heç ada da heçinə düşməyəcəkdi. Hər şeyi arx sözünə çəkib götürəcəkdi. Bunları nan eləyim ki, error çıxmasın. Yəni, heç nə çatmayanda nan olur da. İndi bax, sübut eləyirəm. Fikir verirsiniz, nə ada nəsə düşüb, nə də soyada nəsə düşübdür deyə default dəyərlərini götürüblər özləri. Bütün hər şey elə arx sığıb özünə, maqnit kimi çəkib. Okey, bu başa düşüldü. Bəs yaxşı, mən belə ad Elşad kimi göndərsəydim nə baş verərdi? İndi açar sözlə dəqiq, bunlar sırasına görə gedib düşürdü də. Bunu açar sözlə dəqiq göndərdiyimə görə bu gedib arxısa düşməyəcək. Ad öz yerinə, bəli, ad öz yerinə gəlib düşəcək. Bununla da qabağını almış oluram. Yəni, bu Elşad gəlib artıq kimi bura düşdü, amma keywordlə göndərdiyim Elşad öz getdi dəyişəninə düşdü. Çünki artıq, bu artıq sayılmır da ona görə. Soyad yazıram. Burada yazdığım, positional yazdığım zibil kimi artıq kimi bura düşəcək. Amma bu öz dəyişəninə gedib oturacaq. Yaxşı, biraz da qabağa gedək. Biraz da qabağa gedirəm. Bir dənə də age yazıram belə. 33. Run eləsəm nə baş verəcək? Kim deyər? Yəni ki, Arxon da yığışdır orada özünə. Məntiq, bəli, mən iddia eləmişdim ki, məntiqən düz cavab vermişsiniz, amma səhvdir cavab. Error verər. Niyə? Çünki ulduzla olan arx, ulduzla olan arx, yəni ulduzla olan dəyişən positional ötürdüklərimizi özünə çəkir. Dəqiq olaraq göndərdiklərimiz, dəqiq argumentini göstərərək göndərdiklərimizə arx dəymir. Deyir ki, artıq olan positional artığın varsa, mən onu götürəcəm. Dəqiq adına göndərdiyimizi dəymir. Ona görə age-ə görə error alacaq ki, bəs age yoxdur, hara qoyum onu? Bunlar öz yerlərindən getdi, oturdu. Açar sözlülərə arx toxunmur deyə, age deyir ki, yəni interpretator deyir ki, bax, bu age ortalıqda qaldı, hara qoyum, yoxdur elə bir şey. Bəs yaxşı, açar sözlə, bu da zibil sayılır da, amma açar sözlə də göndərsəm zibil sayılır. Onda Python-da belə bir şey var. Açar sözlə göndərilən artıqlarda onları da yığışdırmaq olur bir yerə. İki ulduzla. Buna da artıqlar deyə bilərik, amma bunun da qaydası, yəni ki, razılaşdırılması var. Necə ki, buna arqs yazırıq. Buna da quarks yazırıq. Keyword arqs yəni.
İndi bu age gəlib quarksın içərisinə düşəcək. Yəni print eləyək quarksı. Amma nə şəkildə? Açar sözlə göndərdiyimizə görə, bunlar positional göndərdiyimizə görə tuple şəklində gedib düşürdü. Açar sözü falan yoxdur. Amma bunun açar sözü var. Təxmin eləyin görüm hansı data tipində yığılacaq. Dictionary. Dictionary kimi, bəli. Baxın. Quarks'a da gedib dictionary kimi açar sözlə göndərdiklərimiz yığılır. Bax belə. Və bu açar sözlə göndərdiklər, yəni bu iki ulduzlular tək ulduzlulardan və yaxud da adi adlandırdığımız dəyişənlərdən sonra gəlməlidir. Yəni ən axırda dayanmalıdır bir sözlə. Bunu bunlardan əvvələ qoysaq error olacaq. Syntax error birbaşa. Yəni buna icazə verilmir ki, sən bunu əvvəldə qoyasan. Ən axırda quarksı qoyuruq. Bu bildiyimiz kimi, yəni ki position bu birsilərlə eyni qüvvədədir deyə. Yəni bunların artığını özündən yığdığına görə bu hər yerdə gələ bilər, amma problem odur ki, maqnit kimi hər şeyi sorduğuna görə bu birsilərə bu birsilərdən əvvəl olanda onlara nəsə çatmaya bilər positional göndəriləndə. Ona görə yaxşısı budur ki, həmişə neynirlər. Funksiyanızı yazdınız. Positionalları məcburi olanları əvvəldə qoyun, əvvəldə yaradın. Optional olanları bunlardan sonra yaradın. Age misal üçün optional olsun. Və yerdə qalanları arcs, quarks, yəni zibilləri bax belə belə götürün, istifadə edin. İndi başqa mənbə kodlarına baxanda, Python'da yazılmış proqramlara baxanda bu tipli arqumentlərlə tez-tez yəni görəsiz, onda fikir verin, mən dediyimi təsdiqlənmiş olacağım da. Bunlara hamısı adətən axıra yazırlar ki, zibildir də, yəni zibil qabıdır. Artıqlar gəlsin ona, onlara düşsün. Bax, indi heç bir şeydə problem çıxmamalıdır. Hə, indi niyə problem çıxdı? Deyir ki, ada biz iki dənə dəyişən, iki dənə dəyər göndərmişik. Bir buradan, bir də buradan. Onda bunları belə silək. Gəlin, age buradan. Yaxşı, nəysə də. Quarks'a gəldi, bu artıq göndərdiyim düşdü. Arx'a heç nə düşmüyüb. Niyə? Çünki hamısı öz dəyişəninə gedib oturubdur da. Artıq heç nə göndərməmişəm. Amma belə bir şey göndərsəydim, indi bax, bu da gedib, bu artıq olduğuna görə gedib quarks'a düşməli idi. Prosto niyə düşmədi? Hə, indi də age 2-dən birdən artıq məlumat göndərmişim. Yaxşı, silək. Daha doğrusu mən niyə bunu belə gəldim? Qoy age 33 qalsın. Age-dən sonra nəsə bir zibil göndərək. Arx-ı quarks-dan sonraya yazsaz error çıxacaq. Syntax error birbaşa. Çünki açar, necə ki açar sözlülər positionallardan sonra gəlməlidir. Elə də positional artıqları özünə çəkən daha doğrusu açar sözlü artıqları özünə çəkən positional artıqları özünə çəkəndən əvvəl gəlməlidir. Əvvəlki qaydadan yola çıxaraq bunu belə eləyiblər də. O, oradakı qoyduqları qayda burada pozula bilməsin deyə məcburi bu ardıcılıqla gəlməlidir. Yəni, tək ulduzdur, bundan sonra gələ bilməz. Belə. Funksiyalar geniş mövzudur deyə 2 saat çatmır buna. Ona görə biraz artıq danışacağım. Daha özürlü hesab edeyim. Buna ait yəqin ki, sual yoxdur. İndi bir dənə də kafa qarışdıracaq bir məlumat verim. Bir dəqiqə, kimlər getmək məcburiyyətindədir yazsın da. Mən istəyirəm bir 2 dəqiqəlik fasilə verək. Mən gedək kofeyə. Okey, bir nəfər.
Əgər mən davamını danışsam, sonuna qədər buradayım. Okey. Züleyha xanım yenə də axıra qədər qalır. Çox sağ olun. Əsgər bəy, siz geçsəz və indən sonra yəqin ki, bir yarım saatdan bir saata qədər çəkəcək ən azı. Okey. Amma Əsgər bəy, siz geçsəz və bu danışdıqlarım videoya düşsə, sonra siz videodan bunu baxıb tələfi eləyə biləcəksiniz, yoxsa çətin olacaq? Bir dənə onu deyin. Çay fasilə, ona görə mən qərar vermək istəyirəm. Funksiyanın davamıdır, heç nə. Əsgər bəy, funksiyanın davamıdır. Yəni, mövzu bitməyibdir deyə, mən ona görə dayandırmaq istəmirəm ki, vaxt bitdi, qalanda sabah deyim. İstəyirəm ki, davam eləyə, sadəcə indi 2-3 dəqiqəlik çay fasiləsi eləyəcəyik. Gedək çaylarımızı, kofelərimizi götürək, gələk və davam eləyək. Yəni, funksiyalarından iş qurtarmayıb. Hə, okey. Yəni, çıxsaz da video rekord olunur da, onsuz da. Yaxşı. Yox, çayı burada içəcəm. Sadəcə indi gedib onu götürmək, eləmək. Həm də bir 3-4 dəqiqə beynimiz də restart olmuş olsun da. Çayı götürüb gələnə qədər keçən vaxtı fasilə elan edək. Təb elə deyək. 3 dəqiqə ya 4 dəqiqə maksimum. İndi 57-dir. Haradasa 02-də filan başlayaq. Oldu. Mən müvəqqəti olaraq videonu səsi söndürürəm. Python'ın funksiyalarının arqumentlərinin bax, dinamik olması işimizə nə qədər yaradı, gördük. Amma Python'ın funksiyaları haqqında bir dənə maraqlı bir məsələ var, nüans var. Hə, bir şey də deyim, iki dənə məsələni deyib, sonra indi demək istədiyimə gələcəm. Sadələşdirək funksiyamızı, A, B qəbul eləsin. Print, bir dənə dəyişən qoyuram, print A. Çox sadə bir funksiyadır. MyFunk yazıram 5. Bəni mən bunu run eləyəndə nə baş verəcək? 5 print oldu da içərdə, düzdür. Niyə? Çünki 5 gəldi, içərdə o girişdə dayanan o deşikin, açdığımız deşikin qabağında qoyduğumuz, o içərdə qoyduğumuz boşqab A-ya gəldi 5 düşdü və o da gəldi içərdə print olundu və biz də gördük 5 çıxdı. Yaxşı, mən bu 5-i çöldə, kənarda, bax, görürsünüz, funksiyanın içində deyiləm. Kənarda bir B dəyişəni yaradıram, başqa bir boşqab. Ona 5-i mənimsədirəm və 5-i birbaşa funksiyanın arqumentinə yazmıram, B-ni yazıram bura. Run eləyək. Nə baş verir? Yenə 5 çıxdı. Burada təxmini hansı proses gedir, onu mən sizə təsvir eləməyə çalışım. Sadə misallarla da. Bu sanki həmən o funksiyamızdır. Stanok kimi yaratmışıq. Buradan bir dənə belə bir deşi açdıq. Düzdür mü? Bir dənə deşi açmışıq. Və altına bir dənə boşqab qoymuşuq. Bu boşqaba da demişik A boşqabı. Bax, həmən o içərdəki dayanan A boşqabı sanki belə, sanki bax, burada yaratdığım kimidir də. Bu deşiyin altında dayanıb. Çöldən bayaq 5-i götürüb. Sanki bir obyektdir də. Bunun içində buradan deşikdən saldıq. O da gəldi bu boşqabın içində girdi. Və içərdə bunu print elədiyimizə görə. Print A. Biz rahat şəkildə bunu gördük. Amma sonra nə edək? Götürdük bu 5 dəyişənini. Çöldə başqa bir boşqabın içində qoyduq. Bu boşqaba da dedik B. 5-i bura qoyduq. İndi nə eləmiş olduq? Ya 5-i əlimizlə götürüb
gətirib bura atdıq, ya da bu boş qabı götürüb gətirib içərisindəki olanı bura boşaltdıq. Fərqi nədir ki? Düzdür. Yəni ki, mən sanki B-nin içindəki adresi, bu 5-in adresini gəldim girişdən içəriyə tulladım, o da gəldi A-ya düşdü. Ona görə bu B belə yazanda nə baş verir? B-nin özündə saxladığı bir adres var, yəni 5-in adresi. Onu gəlib A-ya mənim çəkmişəm. Və yaxud elə 5-in özünü bir başa bura yazmışam. Eyni şeydir, dəyişən vasitəsilə. Ona görə də, bir məsələni də yadımıza salaq. Çöldəki dəyişənlə, içərdəki dəyişənlər ayrı-ayrı şeylərdir də bunlar. Eyni adlı olsalar da. Yaxşı, onda mən çöldəki boşqaba A desəydim, bunu belə yazsaydım nə baş verəcəkdi? Yenə də, yəni B-ni yazanda nə baş verirsə, A-nı da yazanda o baş verir. Çünki bu çöldəki boşqab, içərdəki A boşqabı deyil, ayrı-ayrı boşqablardılar deyə sadəcə adlar oxşuyur. Vəssalam. Və indi bu boşqaba A deyirəm. 5. Boşqabı götürüb gətirib içərisindəkini boşaldıram. Nə olsun ki, bunun da adı adı, bunun da adı adı. Fikirləsiniz, ikisi də başqa-başqa boşqablardır. Biri içəridə dayanıb, biri çöldə. Eyni adlı deyirlər. Eyni adlıdırlar, amma eyni deyirlər. Aydındır, ona görə çaşmasın heç kim. Təzə başlayanlarda bu biraz çaşqınlıq yarada bilir. Hətta və hətta, bana misal üçün deyək ki, mən name dayanıbdır da burada, print name. Bura yazsam Elşad, içərdəki name-ə Elşad ötürmüş oldum. Amma A-ya Elşad yazsaydım və həmən A-nı bura ötürmüş olsam, yəni boşqabın içindəki Elşad sözünü attım içərdəki name dəyişənlə işlədi və yaxud da bunun adını name eləyirəm. Yenə işləyir. Bir də açar sözlü var idi. Mən açar sözlə göndərmək. Belə yazanda. Belə yazanda. Got unexpected. Hə. Belə yazanda. Mən dəyişənli bu açar sözdür sadəcə. Yəni ki, bu adi bildiyimiz açar sözdür. Bundan bildiririk ki, bu dəyəri gəl, içəridə name adlı bir dəyişən var, boşqab var, ona tulla. Buradakı açar sözdür. Yəni, mən belə bura çöldə də bir dənə name yaratsaydım və bunun içindəkini, içəridəki name ötürmək istəyəndə onu da belə yazmalıyam, bax. Name. Yəni ki, bərabərin sol tərəfində duran açar sözdür. Sağ tərəfində duran, hə, bax, indi çöldəki dəyişəndir. Aydındır. Bəli, əsas içərdəkidir, düzdür. Tamamilə doğru. Bu, bayaq demək istədiyim şey idi. Sadəcə, başqa mövzə başladım deyə dedim, sonra deyərəm. Bu birinci məsələ. İkinci məsələ. Funksiya adları, dostlar, funksiya adları əslində onlar da dəyişəndir. Burada biraz beyinlər, kabellər qopacaq. Asan deyil bunu dərk eləmək, amma ən sadə anlayış da budur. Yəni, dərk eləndən sonra deyəcəksiniz ki, bundan asan nə var imiş. Əslində, funksiyalara verdiyimiz adlar var. Onlar da dəyişəndir. Sanki. Bu dəzgahın özü, bu yaratdığımız dəzgahın özü sərbəst bir obyektdir və buna verdiyimiz ad var idi. MyFunk, nə bilim nəsə də. MyFunk. O özü bir dəyişəndir. Yəni, belə bir obyekt yaratmışam və onu MyFunk boşqabının, yəni dəzgahın özü də bir boşqabın içindədir. Başa düşdünüz? Yəni, dəzgahın adı, funksiyanın adı, onun özü də bir dəyişəndir. Dəzgahın özü də sən demə bir obyekt deymiş və funksiyanın adı onun, o həmən o dəzgahın adresini özündə saxlayırmış.
Burada biraz qırılma ola bilər, amma elə də çətin bir başa düşünmək üçün bir mövzu deyil. Buna proqramlaşma terminində, kompüter sayəsində first class functionlar deyilər, first class funksiyalar. Yoxsa first class name funksiyalar. Nəsə belə bir terminologiyası var. Yəni ki, bax indi my fun, bax burada funksiyanı yaratmışam, düzdür? Funksiyanı çağırmaq üçün qabağına mötərizə qoymalı idim. Mötərizə qoymaq funksiyanın adının qabağına. O deməkdir ki, yəni dəzgahın knopkasını basıram. Onda işləyəcək. Yəni içəriyə də bir dənə də dəyişən ötürsəydim, işlədi. Amma mən bunu mötərizə qoymuram. Nəsə mənimsətməyə çalışıram. Bax belə. Neynədim mən? Götürdüm o bayaq dəzgahın adresini özündə saxlayan dəyişən var, myfunc dəyişəni. Onu dəzgahın olduğu yerdən qopartdım, indi ona baxır. İndi print myfunc eləsək, baxarıq ki, 10 əldə edirik. Myfunc funksiya kimi çağırmaq istəsəm, deyəcək ki, sən integeri funksiya kimi çağırmaq istəyirsən. Error alırıq. Çünki daha myfunc sözü, myfunc variable-ı artıq dəzgaha baxmır. Funksiyaya baxmır. Adını dəy. Ona görə də biraz ehtiyatlı olmaq lazımdır. Dəyişən adlarımızı təyin edən zaman baxaq görə funksiya adlarından konflikt eləmir ki. Bu da onda funksiyanı məhv etmiş oluruq. Əlbəttə, yəni funksiyanın ya əlimiz çatmır dahi. Funksiyadan əlaqəmiz itdi. Yox, belə eləsəydim, misal üçün nəsə başqa bir dəyişən yaradıram. MyFunk-ı ona mənimsədirəm, sonra MyFunk-ın özünü də içərisinə nəsə yazıram. Artıq MyFunk funksiyadan qopub. İntegrə baxıb. Amma bunu dəyişməmişdən qabaq, MyFunk-ı F-ə mənimsətdiyimə görə, İndi F köhnə funksiyaya baxır. Ki versiniz F, amma hələ də funksiya kimi işləyir. Çünki köhnə adresini F-ə mənimsətdim və təzə adres verdim də, təzə obyektin adresini verdim. Ona görə myfunc qopdu funksiyadan, amma F hələ də funksiyaya baxır. Okey, buna diqqət eləmək lazımdır. Dəyişən adlarımızı yazanda səhvən funksiya adlarından üst-üstə düşmüş olmamalıdır. Ona görə deyirəm ki, bu konvensiya ona görə gəlib. Dəyişən adlarını nə sualına cavab verən adlarla adlandırın, funksiya adlarını nə et sualına cavab verən adlarla adlandırın ki, konflikt verməsin. İstəsəz belə konflikt verməsin. Print əmri misal üçün. Print nə deməkdir? Çap et. Görsünüz, o da əmr cümləsidir. Mən götürüb print adlı dəyişən yaratmaq istəsəm, buna salam versən, salam yazsam da, artıq Python-ın öz print funksiyasını qırmış oldum. Dayından sonra mən bu proqramım nə qədər ki işləyir, print funksiyasını mən artıq istifadə edəməyəcəm. Nə deyir? Deyir ki, print funksiyası, yəni print funksiyası artıq print funksiyası deyil, stringdir. Deyir ki, sən stringi çağırmaq istəmirsən funksiya kimi, nəyinə mə istəyirsən? Başa düşdürüz, yəni daha heç nəyə print edə bilmirəm. Gələk, onun üçün dəfə buranı belə restart edin. Aydındır, yəni ki, ehtiyatda olmaq lazımdır dəyişən adlarından işləyəndə. Çünki funksiya adlarımızı dəyişə bilirik. Bax, belə bir şey eləyim. Def topla x, y, return x plus y. Bir də def vur x, y, return x, vurax y. Toplanı çağıranda topluyu vuru çağıranda 10, 20 vurur. Düzdür. İndi mən bunların adlarını dəyişəcəm. Toplaya deyəcəm vur. Bir dəqiqə. Toplaya vuru mənimsədirəm, vura da toplanın köhnə dəyərini. Və yaxud da bunu daha qısa swapping-lə eləyirəm də. Vur, topla, topla, vur.
dəyərlərini dəyişdim yerlərini. İndi buna baxın, vuru çağırıram topla kimi işləyəcək. Toplanı çağırıram vur kimi işləyir. Niyə? Çünki adlar artıq dəyişənlər öz bayaqki funksiyalarına baxmırlar. Yerləri dəyişdi. Aydındır. Bax, əslində funksiyaların adları neymiş? Onlara baxan dəyişənlər imiş. Okey. Gözəl. Bu imkandan istifadə edib mən başqa bir unikal bir şey eləyə bilərəm. İndi deyəcəyim şey design patternlərdən birinə girir, aiddir. Bir dənə funksiya yaradıram, hesabla. Amma toplasın, çıxsın bilmirik. Bura bir dənə A dəyişəni, bura B, bura da C dəyişəni qoyuram. A-ya deyək F, buna da X1, X2 deyək də. X1, daha anlaşıqlı olsun deyək, X2. Bax, return F, X1, X2. İki dənə də başqa funksiyam var. Biri topladı, x1 qəbul edir, x2 qəbul edir, return x1 plus x2, def vur x1, x2, bu da x1, x2 qəbul edir, return sadəcə vurur. Ya da bunu qüvvət eləyək də, qüvvət. Qoy, elə qüvvətə qaldırsın, power. Hesabla, topla, qüvvət. Baxın, bax, indi hesabla funksiyamı çağırıram. Onun birinci argumentinə, bax, bu F boşqabına atıram topla boşqabının içində olan adresi. O da hara baxır? Yəni, topla funksiyasına baxır da. Burada 100-200 ötürürəm. X1-lə X2-yə də 100-200. İçəridə bu F-ə düşəni adi funksiya kimi çağırırammı? İkinci, üçüncü parametrləri də bu funksiyanın birinci, ikinci parametri kimi ötürürəmmi? Sanki elə bir topla funksiyasını içərdə çağırmış oldum da. Onun da return elədiyini return eləmiş oldum. Baxın, 300. Hesabla indi topla kimi işləyir. Qüvvət desəm, oba, qüvvətə yüksəltdi. Yəni ki, bir funksiyam artıq müxtəlif cürə işləyə bilir, o da birinci argumentindən asılı olaraq. Və bu anlayışla biz dekoratorlara filan gələcəyik sabah. Ona görə bunu biraz yaxşı başa düşmək lazımdır. Aydındır, bax, belə çətin olmayan, çox da çətin olmayan bir mövzudur. Rekursivliyə girmirəm hələ ki. Rekursivlik ya girsən, o şey beyinlər çökəcək. Rekursivlik də tamam başqa bir anlayışdır. Ona görə hələ ki, ona toxunmuram. Bu, məncə, qismən başa düşüldü də bu funksiya adları əslində dəyişənlər imiş. Funksiyanın özü də bir obyekt imiş sanki. Ona görə deyirəm də, JavaScript-də və Python-da hər şey obyektdir, hər şey. Funksiyanın özü belə obyekt imiş, sən demə. Hə, indi gələk başqa bir maraqlı məsələyə. Bəzən olur ki, bax elə bu funksiyaları, topla funksiyasının özünü götürək. Topla funksiyasının özünə baxanda bu çox sadə bir funksiyadır, düzdür mü? 2 dənə argumenti var və dərhal da nəsə bir əməliyyat edir, onu return edir. Başa düşmüşsünüz, hə? Lalə xamsa, bu videoya bir də baxarsınız, mən çalışacağım, tez göndərimdə. Bir dənə başdan ayaq diqqətlə qulaq asarsınız funksiya bəhsinə. Başa düşməsəz yenə, əlavə, yenə də mən qalaram bunun üstündə. Onsuz da biz funksiyanından davam eləyəcəyik bir-iki gün. Aha, bu çox sadə funksiyadır. Onda Python-da, Lambda-da deyilən funksiyalar var. Necə ki, if-in bir sətirliyi var idi ternary operatoru, necə ki, for-un comprehension forması var idi, elə də sadə funksiyaların bir sətirlik qarşılığı var Python-da, onu da lambda deyirlər. Lambda yazırıq əvvəlinə, bunu görmüşsünüz bir dəfə.
Lambda yazırıq açar sözü kimi. Sonra bu x, y dəyərləri var. Bu x, y dəyərlərini bura yazırıq. Aha, x, y dəyərlərini bura yazırıq. 2 nöqtə qoyuruq. Sanki elə bir funksiya toplanı yazırıq da. Sadəcə def toplanı əvəzində lambda yazdıq. Ad filan vermirik. Sonra 2 nöqtəsi gəlir mi? Gəlir. Sonra daxili blok üçün aşağıya düşmürük lambda da. Elə buradan davam edirik. Sonra nə gəlir? X1 plus X2 gəlir də. Lambda da deyir ki, return varsa return'u yazma. O belə. Bu funksiyanı sadələşdirib bir sətirlik funksiya kimi yazdı. Amma bu elə bir ki, funksiyanın yaradılmasıdır. Və bu sadə funksiyanı yaratdım. Funksiya adsız olduğuna görə bu RAM-də yaranacaq, amma biz təzdən onu istifadə edə bilməyəcəyik. Demək ki, bunu harasa qoymaq lazımdır. Harasa dedim, yəni bir hər hansı bir dəyişənə mənimsətmə lazımdır. Yeni topla funksiyası. Bu lambdanı mənimsətdim, sadə olsun deyə belə bir şey yazıq da. Mənimsətdim şeyə, hər hansı bir Z dəyişənlə. Artıq bu Z dəyişənini mən adi funksiya kimi işlədə bilərəm. Fikir verin. 30. Nə baş verdi? 10 gəldi X1-ə düşdü, 20 gəldi X2-ə düşdü. İçəridə də onları topladı və return elədi. Ona görə 30 aldım. Amma öz adı olmadığına görə mütləq bunu hər hansı bir dəyişənə mənimsətmək lazımdır. Okey. Lambda-nı mən harada yazmışdım? Sizin üçün. Kim mənim yadıma sala bilər? Bunu görmüşsünüz. Dünənki dərsdə mi, yoxsa ondan qabaqki dərsdə mi? Aha, görmüşük. Onu harada istifadə eləmişdim mən? Sort. Hə, sort funksiyasında. Yox, sortda yox. Sortda yox. Sortda yoxdur, çünki mən istifadə eləyirdim arada. Sortda yoxdur. Sortda ki... Hə, sortda var. Düzdür. Sortda istifadə... Düzdür. Sortda istifadə eləmişim. Sortda nə baş verir? Bir dənə listimiz var. 1, 2, 3, 4, 5. Bu sadə listi deyə biz bunun sort funksiyasını çağıranda artıq elə interpretator başa düşəcək ki, element bir dənədir də, dəyəri bir dənə olan elementlərdir. Yəni integerdir deyə bir vahid məlumat özündə saxlayır. Bir informasiya özündə saxlayır. Amma bu string olsaydı, birdən artıq informasiya saxlayır. Yəni, hər bir simvolu bir informasiyadır. Və yaxud da elementlər özləri də başqa bir list olsaydılar, birdən artıq informasiya saxlayan elementdir. Nə biləm, tuple, dictionary olsa, bax belə. Ona görə sort funksiyasının key açar sözünə bir də lambda yazırıq. Bu nə deməkdir? Sort funksiyası hər dəfə işlədik, hər dəfə bu elementin üstündə gəzdikcə o elementi bir də bax bizim bu funksiyaya ötürür. Sanki elə bir çərdə özü funksiyamızı çağırır da bu key açar sözünün qabağına sanki özü içərdə bir belə bir mötərzə qoyur və əldə elədiyi bax bu dəyişəni hər hansı bir bu elementi hər hansı bir dəyişənə mənimsədir də, onu da bizim funksiyanın argumentinə ötürür. Və bizdən cavab gözləyir ki, biz nə return eləyəcəyik? Nə return eləsək, bax, həmən ona görə başlayacaq sort eləməyə, düzməyə. Aydındır, bax, ona görə burada funksiya yazma. Bunu kənarda belə də yaza bilərdik. K-yə gətirib T-ni mənimsədə bilərdik. Və yaxud da lambda yazmayıb, adi, normal bir funksiya yazardıq. Belə də yaza bilərik. Amma sadəcə, yəni sadə funksiyadır da bu, düzdürmü? Return-u var bir cədənə, bir də argumenti var. Ona görə elə adətən bura lambda yazırlar. İndi deyirəm ki, lambda ilə gəlin. Gəlin bura bir dictionary yazaq.
name Elşad surname Azade age 33. Şimdi bir neçə dənə bura dictionary qoyaq. Yaşları dəyişək 22, nə bilim 54, 23 və s. Bir, iki, üç, dört. Belə fərqləndirək ki, bir-birindən. İndi sort eləyəndə başa düşək. Hə, adi integerlər dayansaydı dictionary-nin yerinə, bilirik ki, hə, dəyəri azdan çoxa doğru olanlar düzüləcək və yaxud da tərsinə. Bəs dictionary-nin nəyinə görə düzək? Ada görə mi sort eləyək, soyada görə mi, yoxsa yaşa görə mi? Onu artıq, bax, biz lambda-nın içində təyin edirik. Deyirəm ki, lambda, bilirəm ki, mənim bu funksiyam işləyəndə, bu x-a və yaxud da x qoymaq da məcburiyyətində deyilir. Nə istəsək yaza bilərik də. Ya, bu x-a gəlib bu dictionary-lər növbə ilə düşəcək. Dictionary-nin içərisində də bilirəm ki, age var. Name var. Nə bilim, surname var. Deyirəm ki, age-ə görə sırala. Print B deyirəm. Baxın. Gəlin bunu print eləməyim. Jupiter özü print eləməyə çalışsın ki, səliqə olsun. Fikir verin, indi 22, 23, 33, 54 yaşa görə sıraladı. Amma adlar, fikir versin, səliqəsiz oldu. İndi deyirəm ki, age-ə görə yox, name-ə görə sırala. Onsuz da name-ə görə sıralıydı da. Bax belə. İndi başa düşür, sanki elə bir burada görsənməyən bir return də var da, onu qoymuşum. Hər dəfə bu funksiyanı biz sort eləmək üçün çağırır sort funksiyası. Lambda funksiyası tək burada yox. Başqa məsələlərdə də istifadə olunur. Bayaq dedim, bayaq sizə göstərdim ki, bunun funksiyanı keçəndən sonra keçəcəm. Sequence processing məsələlərində. Sequence processing nədir? Əlimizdə list var yenə də. Sequence bilirik də, yəni o ailəyə məxsus olan tipləri. O tipləri bir də proses eləmək olur. Necə? Zip-i bilirik artıq. Zip nə iş görürdü? 2 dənə listi götürürdü. Onların ortaq eyni indeksdə olan elementlərini qoşa-qoşa qaytarırdı da. Ondan başqa var map. Reduce amma bir library-nin içindədir. Onun modulun içindədir. Onu import eləmək lazım. Map var, reduce var, bir də filter var. Bu üç dənə funksiya var ki, bunlar sequence processing funksiyalar sayılır. Bunlarla nə işlər görmək olur? Birinci map-dən başlayaq. Mən istəyirəm ki, bax bu listimin üzərində bir-bir gəzim, hər bir elementi də götürüm, kvadratına yüksəldim. Və təzə bir listin içərisinə qoyum. Onu belə eləyə bilərdik də. For I in A. Bir dənə boş list yaradıram. S. Deyirəm ki, S append in-i kvadrata yüksəldirəm belə. Belə eləyə bilərdim. Print S. Görsünüz, hər birini kvadratına yüksəldib təzə listə yığdım. Amma bunu həm də map funksiyası ilə eləyə bilərdim. Map. Map funksiyasının 2 dənə argumenti var. Birinci, üzərində gəzmək istədiyim listi ötürürəm. Daha doğrusu, birinci funksiya yazıram. Hələ ki, belə qalsın. İkinci də, üzərində gəzmək istədiyim listi ötürürəm. Bu funksiyanı elə yazmaq lazımdır ki, yəni, bu nəsə return eləsin. Bu dəqiqə təzə bir list yaranacaq. Amma mən x elə olduğu kimi return eləyirəm deyə, elə təzə listdə 1, 2, 3, 4, 5, 6, 7 olacaq. Baxın. Hə, map funksiyası bizə generator qaytarır ki, birdən-birə, bəlkə bu list çox böyük listdir deyə, memory-ni
birbaşa doldurmasın deyə generator qaytarır. Amma biz onu məcburi listə tərzindən çevirə bilirik də belə. Bu fikir verirsiniz, heç bir şey eləmədim deyə x. X ilə olduğu kimi qaytardım deyə. Təzə listim yarandı, amma o da eyni dəyərlərdən ibarətdir. Amma mən bunun x-i kvadrata yüksəldib qaytarsaydım, bayaqki forum hara, bir sətirlik map funksiyası yazmaq hara. Filter nə iş görür? İndi onu deyim sizə. Elə adından da görsəndiyi kimi filter filterləyir. Yəni listimizdən təzə elementləri götürüb yığmaq listimizdən elementləri götürüb təzə listə yığmaq istəyirik. Amma hamısını yox seçməli davranmaq istəyirik. Misal üçün deyirəm ki ikiyə tam olaraq bölünənləri götür. Demək ki 2-nin özü gələcək, 4 gələcək. Bir də 6 gəlməlidir təzə listə. Map hamısını qaytarır. Sadəcə qaytaran vaxtı başına nə oyun açıramsa o dəyəri yazır da yerinə. Nan qaytarsaydım mapdə. Nan düşəcək. Yəni nə qaytarıramsa onu yazır. Amma filter elə deyil. Filter deyir ki, mən elementə dəyməyəcəm. Dəyərini dəyişməyəcəm. Olduğu kimi təzə listə qoyacam. Amma seçməli davranacam. Sən mənə qayda ver. O qaydaya görə mən bilim ki, bu elementi təzə listə qoyum ya qoymayım, dəyərini dəyişmədən. Onda deyirəm ki, x-in dəyəri əgər 2-yə tam olaraq bölünürsə, belə də yaza bilərdim. Yəni, filter deyir ki, mənə true-false qaytar. Yəni, true aldığımı qoyacam, false aldığımı yox. Əlimizdən hamısına true qaytaraq. Fikir verirsiniz, hamısını yığdı. Bu listdən hamısını götürdü, S-yə qoydu, eynisini aldı. False olsaydı, S listim bombalan boş olardı. Çünki bütün hamısı üçün false qaytardıq. Amma seçməli davransam, X-i 2-yə tam böləndə qalıq əgər yoxluyuram 0. Yəni, bu bərabərlik true olduğu halda filter götürüb elementi təzə listə qoyacaq. Əks halda yox. Gördünüz, 2, 4, 6. Və yaxud da bunu belə də yaza bilərdim. Mən not-la yaza bilərdim. Not qoymadığım halda onda 2-yə bölünməyənlər düşəcək. 1, 3, 5, 5, 7. İndi həm filter, həm map istifadə eləmək istəsən bir yerdə. Onda yaxşısı budur ki, məsləhətdəsi odur ki, birinci birini işlədəsiz, təzə dəyişənə mənimsədəsiz, sonra onu da onu da başqa sətirdən yazasınız. Belə oxunaqlığı artırırsınız. Amma yenə də kimsə kulluq eləmək istəsə, onda belə də yaza bilər. Bu, biraz oxunaqlığı azaldacaq. Burada nə baş verir? Birinci filter işləyəcək. Nəsə bir təzə bir list yaratdı. Sonra həmən listdən də biz elementləri bir-bir götürüb map-ə ötürür. Yəni, bu list, bunun yerinə elə bir list yazılacaq. Map-də götürüb o filterin qaytardığı listi istifadə edəcək. İç-içə elə biri filter eləyir, biri də list eləyir. Gəlin də bunu da kvadratına yüksəldək. Bax, belə. İndi biz S-də yenə də generator aldıq, amma biz bunu elə listə çevirsək, fikir verirsiniz. Bu siyahıdan hamısı qayıtmadı. 2-yə bölünməyənlər qayıtdı. Çünki mənim şərtim laf 2-yə bölünənlər azdır deyə onu qayıtaraq. Ancaq 2-yə bölünənlər qayıtdı. 2, 4 və 6. Və map də götürdü hamısını kvadratına yüksəldib təzə listə qoydu. 4, 16, 36. Bunlar sequence processing-ə aid olan funksiyalardır. Bir də reduce var. Reduce Python-ın köhnə versiyalarında, ikinci versiyasında sərbəst idi. Yəni, necə ki, map filteri sərbəst şəkildə işlədirik. Amma təzə versiyalarında reduce-u xüsusi bir modulun içərisində qoyublar. O modulun adı nə idi? Collection.
collection içərisindəydi, bilmirəm. Dəqiq bilmirəm, indi baxaram. Daha doğrusu yadımdan çıxıbdı. Reduce var mı burada? Yoxdur. Bir dəqiqə dokumentasiya baxaq. Rəsmi şey haradadır? Location of reduce function in Python. Ben böyle Google yaygın daha. Geek for Geeks'i niye getirir? Neyse bakalım hiç olmaz. Ha, Func Tools'dadır. Yadıma düştü. Demeli Func Tools adlı bir modul var. Onu import edirik. Func Tools. Budur, bax, reduce. Buradadır. Bunun içində olduğuna görə biz onu sərbəst şəkildə map kimi, filter kimi işlədə bilmirik. Func tools reduce-ya belə çağırmalıyam. Və yaxud da importun bir dənə də başqa qaydası var. Asan qaydasıdır. From func tools import reduce. Belə də birbaşa reduce-u. Bir var func tools-u paketin özünü birbaşa götürürəm, qoyuram stolun üstünə. Sonra onun içindən əlimə salıb lazım olanları götürürəm. O belə yazmağım onu oxşuyur. Yəni ki, elə böyük boxcanı gətirdim, qoydum stolun üstünə. İndi lazım olanda əlimi salıb içərdən reduce-u götürürəm bu nöqtə ilə. Lazım olanda yenə boxcanın içərisinə əlimi salıb başqa şeyi götürürəm. Məsələn, partial-ı götürək. Amma məcburam ki, boxcanı həmişə istifadə edeyim də. Qarşısına func tools nöqtə yazım. Bir də var ki, import eləyəndə deyirəm ki, boxcanın içərisindən hər şeyi import eləmə mənə lazım olanı. Vergüllə bir neçə dənəsi lazımdırsa ayırıb onları eləyə bilərəm. Deyirəm ki, reduce-u import elə. İndi reduce-u belə sərbəst şəkildə işlədə bilərəm. Çünki boxcanı gətirib qoymamışam ortalığa. Boxcadan elə əlimi salıb reduce-u götürüb gətirib stolun üstünə qoymuşam. İndi reduce-u sərbəst işlədə bilirəm. Həmin özdən çox uzaqlaşmayaq. Reduce funksiyası nə iş görür? Reduce funksiyası elə adından da görsəndiyi kimi azalda gedir. Nəyə azaldır? Lambda ilə reduce funksiyasının istifadə elədiyi birinci arqumentdə ona verdiyimiz funksiyaya 2 dəyər ötürəcək. 2 dəyər ötürüləcək. Yuxarıdakıları silim bizi çaşdırmasın. x1 və x2 dəyərlər. Map-lə filter bir dənə x tələb edir, bir dənə argument tələb edir də bütöv elementi ora qoyur. Amma bu 2 element tələb edir bizdən. Deyirəm ki, x1 plus x2. Return edirəm bunları toplayaraq. Listimiz olsun burada. Həmən listi də verirəm ki, bu listi istifadə edir. İndi reduce görün, axırda nə verir mənə? 33 verdi. Ney nədir? Götürdü listin bütün elementlərini topladı, mənə axırda son cavabı qaytardı. Deyirəm, hamısını bir-birinə vur. Bütün element, biri vurdu 2-yə, sonra onu vurdu 3-yə, sonra 4-yə, 5-yə, 6-yə, 7-yə. Ən sonda bax, bu eləyir. Reduce, bax, burada işimizə yarayır. Maraqlı bir funksiyadır. Amma niyə ki, argument qəbul edir, 2 argument ötürür bizim ona verdiyimiz funksiyaya? Çünki onun işləməsi belədir. Alqoritmi belədir. 2 dənəsini götürür, bizim funksiyaya ötürür. Və bu 2 dənə elementi ayrıca götürür, biraz aşağıya çəkiləndə. Ötürür bizim funksiyaya, bizim stanoka. Bizim stanok nə qaytarırsa, götürür təzdə bu qaytardığını, götürür bu 2 dənənin yerinə qoyur. Yəni,
x 1'ə 1 gəlib düşəcək, x 2'ə 2 gəlib düşəcək. Sonra mən onları bir-birinə vurdum. Nə alındı? 2 alındı. Elə bil bunları sildi. Yerinə bir dənə belə bütöv 2 yazdı. İkinci iterasiyada nə edir? Götürür indi 1, 2 artıq yoxdur. Yerində 2 var. 2 ilə 3-ü mənə ötürür. X 1'ə 2 gəlib düşəcək. 3'ə x 2'ə 3 gəlib düşəcək. Onları da bir-birinə vurdum. Yerinə nə qayıtdı? 6. Bu indi bu 2-ni də sildi, 3-ü də sildi, yerinə 6 yazdı. Amma azala-azala gedir elementlər. Fikir verirsiniz. İndi 6 ilə 4-ü götürüb mənə qaytarır. Mən onları bir-birinə vururam. Bax belə-belə-belə-belə axırda da bir dənə rəqəm bütöv bir şey alınır. Bu yəni rəqəm də ola bilər, string də ola bilər, nə istəsəz ola bilər. Yəni reduce da bu işi görür. Bu 3 dənə, daha doğrusu 4 dənə funksiyalara sequence processing funksiyaları deyirlər. Eyni şeylər JavaScript-də də var, amma JavaScript funksiyalarından sabah tanış olacağıq. Bu əsasları eynidir də. Yəni istəyirəm ki, funksiya anlayışı burada otursun beyninizə. JavaScript-dən sadəcə qarşılığını göstərəcəm ki, bax orada yadınızda o elə idi, burada da belədir. Ki bu qədər 3 saat bir də vaxt sərf eləmək də ona. Məndə type error çıxır. Bir dəqiqə type error func to import reduce a 1 2 reduce sizin funksiyanı sizin yazdığınızı bura qoyum çünki chatdə yazılanlar videoya düşmür. Burada nə edəmisiniz siz? Bu reduce-u burada işlətmişsiniz, amma burada təzdən bir dənə boş reduce ran eləməyə çalışın. Ta reduce expected. Problem burdadır bax. Bu reduce funksiyanı reduce funksiyasını ikinci dəfə çağırmağa çalışırsınız printin içində. Amma heç nə ötürmürsünüz. Reduce də sizdən 2 dənə arqument tələb eləyir axı. Ya bunun cavabını, bunun nəticəsini bir dəyişənə verin, sonra onu print eləyin. Belə olsun. Belə. Ya da bunun özünü götürün printin içinə yazın ki, cavabı alasınız da. Səbəb o ikinci çağırdığınız reduce-u boş saxladığınıza görə o error-u alırdınız. Okey, reduce belə. Deməli, sequence processing funksiyalarımız nələr oldu? Zip, bunu bilirik. Map, bunu da bildik. Filter, bir də reduce. Hətta belə bir yanaşma var da, map reduce yanaşması. Bu Hadoop-la tanış olanlar bilir. Hadoop file sistemindən tanış olanlar. Orada map reduce deyilən bir yanaşma var. Yəni datalar, çirkli datalar, böyük datalar elə yığılır. Sonra map reduce imkanınla biz o datalarda hesablamamızı aparıb sonda yekunda bir nəticə alırıq. Yəni big data-ya aid bir məsələdir. O da bax buradan gəlmə bir şeydir. Map reduce. Okey, sonra nə qaldı? Bir dənə də mövzunu demək istəyirəm. O qorxuram ki beyinlər tam yanar, amma yansın, heç nə olmaz. Problem yoxdur. Hə, yansın bu dünya. İndi görürüm funksiyalara aid ciddi bir şey qalmadı ki. Yox, lambdanı da dedik. Rekursivliyi deməyəcəm indi. Yaxşı vaxtımızda deyərəm. Arqumentlər haqda silinər. Bunları da dedim. Return statement-i də demişəm. İndi qayıdaq generatorlara, dostlar. Generatorlarımız yadımızdadır da. Bir dəqiqə. Məncə də. Paylaşın, yanmasın, yanmağa beyin qalmadı. Yananın odda nə qorsa. Hə də, yəni ki, Züleyha xanım yenə də öz amplasındadır. Məncə də qalıb, bəlkə bugünlük bəsdir. 15 dəqiqəmiz qalıbdır. İstəyirəm onu
değerlendirim de. İslammışın yağışdan nə qorxusu? Züleyxa xanımın sözünə qüvvət. Yəni ki, da onsuz da beyinlər yanıb. Gəlin bunu da deyim, amma sabah üstündə daha çox qalarıq da. Generatorları da deyim, so, bununla da bitirək. Çətin bir şey deyil. Generatorları yadımıza salaq. Bu elə bil ki, belə yazılır, list comprehension'a oxşuyur, amma list comprehension bizə dərhal elementləri yaradırdı. Generatorlar isə sadəcə qaydadır bu qoymuşuq ki, yaradanda belə yaradarsan, bu qaydaya uyğun. Yəni biz ondan generatorda nəsə istədiyimiz halda onda bu qaydaya uyğun təzə bir element yaradır və bizə verir. Buna expression generator deyirlər. Bir də funksiya, function generatorlar var. İndi gələk ona. Def nəsə də myfunc. Baxın dostlar. İçəridə bir dənə while true yaradıram bu funksiyanın içində. Bir dənə də i dəyişəni yaradaq. Burada başlanış dəyəri 0 olsun. While-ın içərisində return i eləsəm nə baş verəcək? Bax, indi funksiyamı işlətməyə çalışıram. MyFunc. Bu funksiyanı işlədəndə nə baş verəcək dostlar? Kim mənə deyər? Sadəcə bir dəfə girəcək dövrə və sonra da taracaq. Bəli, baxmayaraq ki, sonsuz dövr yaratmışam. Gəlin, i-ni bir dəfə də artıraq. Baxmayaraq ki, sonsuz dövr yaratmışam. Necə ki, break, continue məcburi qırırdısa loopu, return-də fərqi yoxdur. Loop olmur, nə olur olsun, hər şeyi yarımçıq qırır. Amma return-ı funksiyadan kənarda işlətmək olmaz, bunu da yadınıza saxlayın. Return-ı gördüyünə görə interpretator while-ı da dayandırır, funksiyanın da işini dayandırır, artıq o i-də nə varsa onu çıxışa göndərir output-a. Ona görə, mən funksiyam bircə dəfə i qaytaracaq. Yaxşı, bu return-ü çöldə qoysaydım nə baş verəcəkdi? Dövr bitməzdi o zaman. Return-ə gəlib çıxmayacaqdıq. Bax, bu funksiya var. Bu funksiya sonsuz sayda dönməyə davam edəcəkdi və i şişə gedəcəkdi və mənim rəmim nə vaxtsa da dolub daşacaqdı. Aydındır. Bu uca təhlükəli bir şeydir. Amma return-ün yerinə yield yazsaq, burada nə baş verir? Bu funksiya artıq funksiya deyil, generatordur. Hansı funksiyanın içərisində ki, return əvəzində yield yazmışam, o funksiya generatordur. Mən bu funksiyanı işlədəndə generator obyekt alıram. Onu da mənimsədə hər hansı bir dəyişənə. Generatoru next deyəndə dəyər almırdım. İndi bana next bir deyirəm. 1 aldım. Next B deyirəm 2 aldım. Next B deyirəm 3 aldım. Bu yield, bunu başa düşmək üçün belə bir sadələşdirmə eləmişəm də mən. Bu yield return-ü əvəz edir. Amma sanki nəyə bənziyir? Yield olan yerdə bu açarın qıfılın şeyi var. Qıfıl necə olur? Bağlanır. O qıfılın kəsik yerinə içərdən bir başqa bir şey girir də. Ona görə biz onu geri çəkə bilmirik. İlişdirir, onu bloklayır, orada saxlayır. Yield da sanki ona bənziyir. Yəni ki, bizim while-ımız bir dəfə while-a girdiyi, baxdıq true-du, interpretator gördü true-du. Burada içəridə girdi, i-nin dəyərini artırdı bir dəfə. Yield-ı gördü və bu yield sanki bir zamakın o bloklanan bir şeyi kimi dayanıb qabaqda saxlayır. While da donub qalıb, funksiya da donub qalıb, interpretator da, yəni buradan o tərəfə sanki getmir də. Biz nə vaxt ki next-i çağırırıq, sanki elə bil, bax, bu şeyi, bu dilçək deyirlər də, dilçəyi geri çəkdik. Bunu belə geri çəkəndə
bu dilcik deyil, nə deyil. Bunu geri çəkəndə sanki while-ın qarşısı açıldı. İyini bir dəfə return elədi. Amma qırılmadı özü. İyini bir dəfə return elədi. Və ikinci addımına keçdi. Bu ikinci addımına keçəndə sanki elə bil o tətiyi çəkib buraxırsan, geri gedir bir də qabağa gəlir. Bu da onun kimi. Yəni, bayağı arxaya çəkmişdi. İcazə verdi while-ın dönməyinə. While gəldi, bir dəfə dövr elədi. Amma o ərəfədə yield təzdən geri qayıtdı. Ona görə while ikinci addımında yenə gəldi, yield-a ilişdi. Gözlədi. Növbəti next-imizi bir də çağıranda, onda sanki elə bir həmən proses bir də baş verir. Yield-ı dala çəkirik. While işlədi, o ərəfədə yield yerinə qayıtdı. Şey, while gəldi, yenə növbəti addımında yield-da ilişdi. Yenə gözləyir ki, kimsə nə vaxtsa next-i çağıracaq ki, bu yield dala keçsin, bu bir dəfə dövr eləsin. Aydındır? Sanki bax, belə işləyir bu arxada. İndi next çağırsam, hər dəfə bu mənə təzə bir dəyər artıracaq, inin dəyərini artıb mənə qaytaracaq, amma sonsuz sayda olacaq. Niyə? Çünki while həmişə true-dur, yield-da elə nə vaxt next çağırılsa, mənə bunu qaytarır. İndi mən bu funksiya, yəni bu generatoru for-a qoysam, for-a qoysam, print i eləsəm. İndi bax, sonsuz sayda forum dönəcək. Niyə? Çünki for arxada iteratora çevirir bunu və next deyir də. Hər dəfə next çağırdıqca bu buna təzə bir dəyər qaytarır. For kordur. Bilirik də. For deyir ki, qardaş, mən bilmirəm sən kimsən və nə vaxt dayanacağımı da bilmirəm. Mən hər dəfə next çağırdıqca sən mənə nəsə ver. Nəsə qutarsa, yəni vermək istəməsən, xəta var idi, stop iteration xətası. Onu bir dəfə qaldır, qışqır, bağır, sal ki, stop iteration xətası. Mən başa düşəcəm ki, dayanmaq lazımdır. Bizim funksiyada stop iteration o qaldırmadığına görə bu formuz sonsuz sayda dönməyə davam edəcək. Bir dəfə run edib, sonra dərhal dayandıracam ki, RAM dolub daşmasın. Bax, run elədik, getdi. Tez də dayandırdım. Fikir verirsiniz, dayanmadan çağırım. Səbəb də odur ki, elə bil yield içərdə tez-tez next çağırılır, yield gedir, i qalxır, qaytarılır və yield təzdən gəlir. Bax, belə-belə işləyirdi ya, özü sonsuz sayda. Demək ki, mən nə vaxtsa burada stop iteration xətası qaldırsam, for dayanacaq. Burada deyirəm ki, if yield-ı primov eləmirəm də. Deyirəm, if i böyükdür 100 olsa, onda xəta qaldırmağı ayrıca öyrənəcəyik. Avtomat kimi, ay sağ ol. Sonuna çatanda mütləq bir dəfə o stop iteration xətasını göstərmək lazımdır ki, for bilsin ki, dayanmaq lazımdır. Bizdə o xəta baş vermədiyinə görə for avtomat kimi pülüyə gedir. Rise xətaları necə yaratmaq lazımdır, onları necə tutmaq lazımdır, öyrənəcəyik. Sadəcə indi biraz qabağa qaçmış oluruq. Stop iteration deyilən bir xəta var. Bunu rise eləyəndə i 100-dən artıq 100-dən böyük olanda da baxın generator yaratdım. İndi for işə salacaq. Stop iteration nə deyir? Yüzə kimi verirəsində dəyərimiz orada? Hə, yüzə kimi getdi, amma stop iteration xətasını görüb dayanmalı, daha doğrusu dayandı dayanmalı. Burası for niyə o xətanı bizə göstərdi? Onu mən başa düşməliyəm. Hə, bildim. Çünki for birbaşa generatorla işləmədi. For birinci bizim generator obyektimizi iteratora çevirdi. İteratorun next-ini çağırdı. İteratorun next-i də öz növbəsində generatorun next-ini çağırır və həmən o stop iteration xətasını for yox, iterator görür. İterator o erroru görüb qırıldı deyə
fora da təsir elədi, for da aləmi qatdı ki, bəs iterator mənim stop iteration xətası göstərmədi özü, qaldırmadı. Amma özünlə hansısa səbəbdən dayandı. O səbəb də içərdəki generatorun xəta qaldırmasıdır. Onda gəlin belə eləyək də. Burada stop iteration yox. Birbaşa return, nə bilim, none. Və yaxud da prosta return eləyirəm. Bir dəfəlik dayansın. Baxın. İndi 100-ə qədər getdi. İterator gördü ki, heç nə gəlmir artıq generatordan. Özü stop iteration xətası qaldırdı və for həqiqətən gördü o iteratorun errorunu, stop iterationı. Ona görə bizə də error çıxartmadı. Nəsə, iteratorlarda klasları keçəndə özümüz custom iteratorlar yaratmağı öyrənəcək. Orada artıq rahat şəkildə stop iteration xətası qaldıra bilərik. Bax, function generatorlarda bu şəkildə yaradır. Bayaqçı expression generatorıydı. Bu function generatordur. Function-da yazdığımıza görə generatora bundan daha advanced, daha belə daha qəliz işlər görən generatorlar biz yarada bilirik. O expression generatordan bəsit generatorlar yaradır. Amma bu funksiya olduğuna görə funksiyanın istədiyimiz qəlizlikdə generator yarada bilirik. Belə, bugünlük bu qədər. 3 saat oldu. 3 saat da deyil, 10 dəqiqə əvvəldə bıraxmışdıq. 5 dəqiqədə fasilə elədik. Hələ 5 dəqiqəmiz də var. 15-20 dəqiqə. Saat yarım. 1 saat 40 dəqiqə. 2 saat 40 dəqiqə. Haradasa o belə. Mən siz qədər danışsam, deyərəm 4 saatlı danışıram. Bilmirəm, indi siz kompliment mi elədiniz, yoxsa nəsə... Nəsə? Yox, mənim, valla çox əziyyət çəkirsiniz, həqiqətən, haqqınızı halal edin. Yox, mənə xoşdur. Mən öz bildiklərimi paylaşanda insanlarla ona zövq alıram. Narahat olmayın. Ha, bu qədər. Sağ olun, sabah görüşənə dək, sabah yenə 7-də olacaq, amma sabah artıq bu mövzuları JavaScript-də necə eləmək lazım olduğunu öyrənəcəyik və biraz da əlavə şeylər qabağa gedəcək. Sabah bazar günü deyə sabah 12-də olmalı deyil mi? Yox, mən bir bazarı sadəcə sizdən xahiş eləmişdim. Bir bazar üçün. Mən başqa bir yerə dəvət eləmişdilər axşam. Ona görə dedim ki, 12-ə keçirdi. Yoxsa normalda elə o bazarda da saat 7-də olmalıydı. Hamı uyğundursa 7-dən 9-a ilə, uyğun deyilsə vaxtı dəyişir. Yəni, problem yoxdur mənim üçün. Oldu. Sağ olun, arkadaşlar. Gecəniz xeyrə, sabah görüşərik. Xeyrə qarşı mənim, sağ olun. Təşəkkürlər. Sağ olun.